Salam əziz və hörmətli həmvətənlər, əziz Azərbaycanlılar, xoş gördük sizi. Ümid edirəm dünyanın hər yerindəsiz, xüsusən Güney Azərbaycanın şəhərlərində və kətlərində kefis sazdır. Havalar bilirəm çox istidir və yağış da yoxdur. Təəssüflə, əlbəttə geçən həftə xəbər gəldi ki, Kəlibər mahalında Qaradağda 3 gün yağış yağdı. Bir dünya sevinmək və mən özüm də şəxsən sevindim. Hər halda mən İnsaf Əli Hidayət bir ayrı cuma günü sizin huzurunuzda və məhzərinizdə evlərinizə qonaq gəlmişəm və huzurunuzda olacağam. Ümid edirəm ki, bu günləri eləyə bilək. Mən və əziz və hörmətli qonağım sizə yaxşı məlumat yetirə bilək. Bu günləri mövzumuz Nasir-i Pürpirar və İran tarixidir. Bu mövzu haqqında bir əziz qonağımız olacaqdır. Əli Rıza bəy Ərdəbili cənabları. Mənim qonağım olacaqdır. Tanıyırsınız Əli Rıza bəyi, yazıları ilə tanırsınız Əli Rıza bəy. Çox fikir sahəsində, teori sahəsində işlənən, danışan və zəhmət çəkən birisidir. Yüzlərcə məqaləsi vardı və çox böyük əməyi vardı. Və Pürpirarı məndən daha 100 qat yaxşı tanır. Yaxından Pürpirarla ilgisi olubdu, telefonda bərabər saatlarca danışıblar, fikir alveri olubdu və hər halda bir iddə məlumatı vardı ki, məndə yoxdur. Onun üçün fikir edirəm ki, ikimiz bərabər bir bu günləri yaxşı bir proqram hazırlamışıq. Amma nədən Pürpirar? Nasir Pürpirar kimdir? Nasir Pürpirar indi qonağımızdan soruşacaq, amma çox xülasə deyim. Nasir Pürpirar keçən həftə öldü. İnanmadığı Allahın rəhmətinə getdi. Bəlkə də inandı, çünki ömrünün sonunda komünist olmamışdı, Allahı danmamışdı, bəlkə İslam'a görə çoxlu kitablar yazdı, çoxlu məqalələri vardı və İran adlanan məmləkətin, tamam tarixin demək olar ki, İslam'a mədyun, İslam'a borclu bilir. Çox inqilabi nəzərləri var. Doğrusunu desək, bu adamın nəzərləri dünya tarixinə, xüsusən İran adlanan fikir sahəsində bir həmlədir. Həm də bomb qoyub yer kökündən partlanan bir həmlədir. Yəni, bir dənə fikri ki, tihmişlər, bir böyük qax tihmişlər fikirdən, yalandan məsələn, ya doğrudan, Pürpirarın işi bu olub ki, bu yalan ya doğru tarixə bomb qoyub partlada və aradan apara. Yəni, bu günləri Pürpirardan sonra bir nəfər cəsarət eləyə bilməz, deyək ki, İranın tarixi düzdür. Hamı ona şəkkilə, heç olmasa, çox belə İrançı olsa şəkkilə yaxınmalıdır, yaxınlaşmalıdır. İlla bu ki, İran tarixinə mütəəssib ola, ariyaist ola. Amma ariyaist dedim bir kəlmə də buradan deyim, qeydək qonağımıza. Görəsən, Nasir Pürpirar özü ariyaistidir ya yox, yəni ariyaçıdır ya yox. Mənim nəzərimcən beləsidir. Çünki ariyalılar kimi o da yəhudiləri tamam məsələlərdə müqəssir bilir və məncə bəlkə yəhudilərin Hitlerə tay aradan getməsin istir. Amma bunları mən yaxşı bilmirəm, qulağımız yaxşı bilir. İcazə buyurun, gedək Stokholma Suetdə və əziz dostum, qardaşım, yoldaşım Əli Rıza bəy Ərdəbili cənablarına salam ərz edirəm. Necəsiz? Salam ərz edirəm, İnsaf Əli bəy, sizə çox sağ olun gözəl söhbətlər üçün və məni bura dəvət elədiyiniz üçün və salam ərz edirəm Günas TV-nin həmkarlarına, aparıcılarına, orada zəhmət çəkənlərə və bütün onu seyr edənlərə və onu sevənlərə. Buyurun. Çox sağ olun. Mən də sevinirəm sizinlə Günas TV-də görüşürəm. Və ümid edirəm ki, bu görüşlərimiz daha çox davam tapsın. Elə qoyun, sizdən bu sualından başlayayım. Pürpirar kimdir ki, bu qədər bunun ölümündən çox etki alıbdır? Həm farslar, həm qeyri-farslar, həm onun tərəfdarları, həm onun müxalifləri. Kimdir bu Pürpirar? Məncə, Pürpirarı neçə kəlmə ilə izah vermək olar. Biri istedad kəlməsidir. Son dərəcə bir qeyri-adi istedad sahibidir Pürpirar. İkinci məsələ axtaranıdır. Cavab verəcəyim ki, necə axtaranıdır. Üçüncü məsələ son bir yüksək bir səviyyədə
enerji sahibiydi. Her adam işleyebilmiş, her adam devamlı işleyebilmiş. Ve çok vasvaslı bir adamdı, çok sergeli bir adamdı. Yani birinci bu istedat kelimesinden başlayalım. O öz bakmayarak ki o İran'da olan akademik ocaklar bunun üzerine bağlı da olmasa bu onlardan yararlanmamıştı. Orada yüksek tahsil sahibi değildi. Birçokları kimin, bildiğiniz kimin, Üzeyir Bey Hacı Berlin de yüksek bir musiki tahsili yokudu. Ondan bir yana minlerle Azerbaycan konservatoryasında ve indiki musiki akademiyasında musikçiler yetişipti. Ancak hiçbiri o Üzeyir Bey olmayıp. Yani burada istedad ve fitri istedadın büyük rolü vardı insanların gelişmeyinde. Ve yüzden keçmiş büyük alimlerden mesela bildiğiniz kimi Mendeleyev, ya İran'da deyilen kimi Mendeleyev, o Azerbaycan'da Bakıda bir heybətdə bir neft arıma zavodunda bir paylaşıqda bir məmuli mühəndisidir. Ancaq minlər nə olur, ondan savadlı mühəndislər var, ancaq o bildiyiz o şimidə o sistematik o cədvəli tərsim edir, onu yetirir, onu kəşf edir və biz görürük ki, məsələn, ondan yəni, şimi dünyasının açarını bir növ və böyük sözündür. Ona görə Porfiran haqqında ən böyük bu istedad sahibi idi. Və axtaranıdır. Ona görə ki, siz şairlər yüz kimi vaxtıyla ateist bir adamıdır, komünist bir adamıdır. Və ondan sonra inqilab ilə olar olmaz. İnqilabın əvvəl illərində 1980-ci ildə bu İran komünistlərindən ayrılır ciddi bir sürətdə. Onları ifşa eləməyə başlayır. Və ondan sonra bir ara elə axtarışda olur. Sonra geçişi İran antik tarixinin və ya Bastan tarixinin İran İslamdan qabaqki dövr tarixinin dərinliyinə gedir və orada olan ziddiyyətləri aşkar edir. Eyni halda bütün bu elə bu mərhələlərdə də həm elə o vaxtki komünist idi və həm o vaxtki ki inqilabdan sonra onlardan yolunu ayırır, onları ifşa eləməkdə və habelə ondan sonraki dövrdəki İran İslamdan qabaqki tarixini araşdırır. Orada da çox enerji ilə fəaliyyət edir və eyni halda böyük bir vəsvasa sahibidir. Yəni bütün sahələrdə hər vaxtki bir şey axtarırdı. Gedirdi elə o sahənin o ən böyük alimini, ən böyük otoritəsini sol altına aparırdı. Daha getirib bir dənə məsələn üçün bugünləri indi İran tarixi haqqında, İran İslamdan qabaq tarixi haqqında gülün sözlər çoxdur. Onları götürüb o, laf o ikinci dərəcəli, üçüncü, dördüncü dərəcəli qaynaqları, dördüncü dərəcəli, ikinci dərəcəli otoritələrlə yox, laf belə o birinci dərəcəliləri araya qoydu və çox diqqətlə onların qabağında sözünü deydi. Bu Pulpirarın bütün dediyim bu dörd kəlmədə şəxsiyyətinin kim olduğunu demək olar və davamında danışacaq ki, bunun bir seri problemləri var idi. Elə o da onu axtarışmasından və bir məsələ ki, bunun yox idi. Böyük istedadlara o sahib olmalıdır. Elə bütün dünyanın istedadlarına çox istedadlar da vardır. Onlar bir tərəfli yol edir. Yəni bir sahədə görürsən ki, adam məsələn böyük bir istedad sahibidir, ancaq qalan məsələlərdə əldə, ayaqda yoxdur. Pulpirar da bu cür idi. Bir sahədə böyük istedad sahibidir, qalan məsələlərdə eləyə bilmədi bir balansı yola, eləyə bilmədi bir hər tərəfli baxış yola. Əziz hörmətli tamaşaçılar, əziz Azərbaycanlılar, Pulpirar Xuzistan adlanan Ərəbistanda anadan olubdu. Sonra gəlibdi Hizb-i Tudənin üzvü olubdu. Sonra Hizb-i Tudədən çıxıb onu ifşa eləyibdi. İfşa eləmək zamanı ittihamlanıbdı. Və ən ilginci bu ki, bu adamın tarixdə gedib danışqata dərs oxumayıb. Mənim bir teorim var, demişəm, hər nə qədər insanlar İranda, danışqahda dərs oxuyublar fars sistemində, belə mütəəssib olublar. Örgəşdiqlardan difa eləməyə mütəəssib olublar. Heç vaxt örgəşdiqların, oxuduqların nəqd eləməyə imkanları olmayıb. Hər kəs nə qədər bir sahədə savadsız olubdu, o qədər cəsur olubdu. İttifaqən bir cümlə özündən yazıbdı, carib deyil, mən üçün farsca deyil, bunu farsca oxuram deyibdi ki, mən həm ciddi qoftam, səvadi nədarəm və ittifaqən hər çə bir səvadtər başam, bir işlər
اسباب سرشکستگی مورخانی که قادر به پاسخ دادن به گفته های من نیستند خواهم بود. یعنی انسانlar o zaman ki İran sisteminde öğrenmeyipler bir şeyleri ve ona müteassip olmayipler, müteassip olmakları da budur ki ondan törək yiyirlər de, yani ondan pul çıxadırlar. Pul çıxadığından ötürü ondan difa eləməğa məcburdu. Ama bir adam pul pirara tay. Ama görürsünüz ki gəlir İran tarixi yıxır. Cənabı Əli Rıza Bey, bizim məsələmiz budur. Pul pirar deyir, mən indi iddia edirəm pul pirar İran tarixini yıxıbdır. Əvvələn bu doğru sözdür. İkinci, nələr deyib bu adam? Nələr də rəsmi, dövləti, danışqahi fikrinə müxalifət edibdir? Bunun əsli sözləri nədir? Əvvələn bu ki, dedir ki, İran tarixinin o rəsmi, yəni tarix məktəbini, daha doğrusu tarixi yıxmaq olmaz, o tarix məktəbini, yəni o rəsmi rəvayət girəndə varmış. Qacardan sonra Pəhləvilər dövründə və İslam dövründə dövlət tərəfindən təbliğ olunubdur. Onu böyük çəlincə, böyük çalışa, böyük ona meydan oxuyubdur. Bu baxımdan bu cür bu qədər demək olar və bu qədər iddia eləmək olar və o da məncə həqiqətən yoxun olur. Bunun qabağına çıxan ola bilibdir, yəni meydan oxuyubdur. Bu meydana bir nəfər çıxıbdır mı? Mən həqiqəti görməmişəm. Yəni o əsli söhbətlərdə bir çox səhvləri olubdur. O səhvlərdən yapışıblar, çalışırlar, onu başına çıxsınlar. Məli, bunun o səhvləri və səhvləri də çox olub, az dördüyündə yetişəcək günə. Bunun o əsli, o yerdəki bunun meydanıymış, o sözləri ki, qoyub diyor, əsas tezi ki, bunun vardı, o tezi və o tezlərində bunun qabağına çıxan yoxdur. Fərqi şeylərdə, necə ki, mən dedim, pürpürlər özgəlik, ona görə ki, öz tezini sübut eləsin, ondan difə eləsin, müxalif tərəfin o otoritələrindən, laf elə o, üləmayı Ülül-Əzm peyqəmbərlərinə yapışırdı. Ancaq Pulpiran özü ilə qarşılıqda eləyəndə onun o zəif teorilərinə, zəif bəndilərinə və zəif yerlərinə yapışırlar ki, o da bir hünər deyil. Pulpiran o qədər siz deyini biraz işarələdiniz, yaxın danışacaq. O qədər gülünc, o qədər əldən uzaq bir şey sözlər deyib ki, hər bir uşaq eləyə bilərdi, onu rədd eləyə. Ancaq o bunun əsas işi, əsas tezləri deyil. Sən təsəvvür eləyin, bəlkə mən Mendeleyev'in, yani Mendeleyev'in adını çektim. De olabilir ki onun mesela bir o çok böyle gülmeli sözlerde ola. Gülmeli fikirlerde ola. Ancak o onun esas faaliyeti olmuyor. Büyük mesela bizim ile büyük mesela bizim Samet Behrengir'in de Mehmet Hüseyin Şehriyar'ın da onların da hayatlarında zayıf işler yolup diye, zayıf eserler yolup diye. Ancak onları Samet Behrengir eleyen, Şehriyar eleyen o eserler dövülmüş. Ya o işler, o sözler dövülmüş. Ona göre herkes dese ki bu cür şəxsiyyətləri sual altına aparsa, gəlir olan o əsas sözlərini və əsas tezlərini gətirsin sual altına aparsa. Bu adamın əsas sözləri nədir? Bu adamın əsas fikirləri ki, İran tarixini meydana oxur, ona meydana oxur, onu çağırır və bu adama cavab verən millər, bunlar nələrdən ibarətdir? Bunların əsas, əvvələn ki, bir məsələ öncə işarələyim, bu ki, bəyək məndə meydan oxuyubdu və cavab verə bilməyiblər, o bundan ibarətdir ki, tarix və ümumiyyətlə elm kilo ilə deyil. Yəni, əgər bugünləri 100 min nəfər deyək ki, bugün Şikagoda, məsələn, qar yağıbdı, bir nəfər bir dənə mötəbər bir yerdən bir sənət gətirir ki, orada, məsələn, hava 20 dərəcə imiş, doğrunda o 100 min nəfər deməsin, laf 10 milyondur. Yəni, burada o etibar söhbəti və söz, yəni, kilo ilə deyil. İndi İranda 90 il bu İranın rəsmi tarix məktəbinin tezləri yazılıbdır. Danışqahlarda bütün nəşriyyat, bütün ruznamələr, mətbuat, televiziya, radio hər gəbi təbliğ eləyibdir. Ancaq çünki kilo ilə döyür bu məsələlər. Hətta bir nəfər, bir dənə uşaq eləyə bilərdi, onun qabağına bir sual qoyan və əgər o siz deyən mütəvəllilər, o Ülül-Əzm peyğəmbərlər ki, vardı bu məktəbin, bu İran rəsmi tarix məktəbinin, əgər o uşağa onlar cavab verə bilməsələr, o uşağın bir sətir sualı eləyə bilər bütün bu tarix məktəbini alt-üst eləsin. Bunun əsas söhbəti Nasir Pulpiranın əsas bu tarixin qabağında bir söz qoyur. Deyir ki, bilməmək pis bilməkdən, səhv bilməkdən yaxşıdır. Və ona görə deyir ki, hər şey, hər kəs ki bir söz deyil, ya o məsələnin şahidi olubdur, əgər şahidi olmayıbdır, deməlidir bunu hardan bilir. Misal üçün bir nəfər İran tarixindən də Şəms tarixindən 1300 məsələn 40-da kitab yazıbdır. Bir müəyyən söhbət deyil. Sonra bu deyil yaxşıdan bu hadisəni deyil ki, İslamdan qabaq, orada kitab vaxtdan yoxudur. O vaxtdan bir yana 1300 il keçir.
Bu münüş yüzünü mən sənə nəcür dolduraysam, sənə nəcür olubdur. Mən sələm gətiribdim həxaman işlərə görə. Gətirir göstərir ki, elə birinci ərəb və fars dilində yazılmış birinci kitablardan ki, Təbərrinin kitabıdır. Təbərrinin tarixində yazılan sözlə elə məşrutə dövründə yazılan sözlər bir-birinə oxşayır. O arada da heç bir ayrı bir mənbə yoxdur, heç bir ayrı bir rəvayət yoxdur. Birdən-birə hər şey dəyişir. Birdən-birə Quruşun adı dəyişilir, birdən-birə tarixin iddiaları dəyişilir. Bu deyir, nə oldu burada? Deyir, ən istemardan sonra Avropalıların İrana gəlməyindən, Avropada ariyacılıq məktəbi başlanmağından əlavə burada nə olub deyir? Əgər biz min il ərzində bir mövzunun haqqında yalnız və yalnız bir dənə fikir olub deyir, o da çox məhdud halda. Bu nədir? Gəlir bir söz deyir, deyir ki, bütün İranda, bu İranın rəsmi tarixi deyir ki, İranın böyük şəxsiyyəti Kuroşmuş, Darüşmuş, Kəmbuciyəmiş filanmış və İranın da böyük düşməni oradan İskəndərmiş, sonra müsəlmanlarmışlar, ərəblərmişlər və Çəngizmiş və Teymurmuş. Deyir, baxa onun İranın minillik tarixinə, elə bu dövrün bütün tarixinə. Bütün İskəndər, hətta Peyğəmbər məqamını yetişibdi İranda. Hər evdə bir, hər kətdə, hər evdə bir İskəndər adlı bir adam var, Teymur adlı bir adam var, Çəngiz adlı bir adam var və ilaxır. Və niyə Kuroş adlı, və niyə Daruş adlı, və niyə Kəmbulci adlı, Hulaqşatar adlı, və niyə belə bu adlarda bir adam yoxdur? Zahirən bir tənə sadə bir sualdır. Vəli heç kəs buna cavab verə bilməyibdir. Və eyzən bir dənə ayrı bir işi görübdür bu, oxumaq tərzidir. Yəni elə o farsların özlərinin ki, yazdıqları əsərlər vardı. İstər Pur Davud olsun, ya Dülhüseyn Zərrinqub olsun, ya Səid Nəfisi olsun, ya Pərviz Natlı xanları olsun, Məlik Şərəy Bahar, Pərviz Əzəbi və yüzlərlə. Onların əsərləri, dediyim kimi, Napola yüksək, etalon, Napola birinci səviyyəli əsərlərini oxuyubdur və diqqətən oxuyubdur. Yüzlərlə yerdə bunlarda ziddiyyətlər tapıbdır. Məsələn, Əhməd Təfəzzülü bir yerdə nəql edir ki, Aşqanı deyilən 450 ilik dövrə işarə edir. Deyir ki, o dövrün hər yüzülünə, Beyzai hər yüzil bir sətir anlaşılmayan və oxunulmayan mətn əlimizə yetişibdir, hər yüzilə. 450 ildir, 4 sətir yarım ildir. Sonra həmin Əhməd Təfəzzülü, elə həmin kitabında az fasilə ilə deyir ki, o dövrdə, Əşqani olan Əşqani adlandığı dövrdə, patların dövründə, o dövrdə İran ədəbiyyatı öz zirvəsindeydi. Bu da onun qabağına bir sual qoyur. Yəni, bu sualı hər kəs qoya bilər. Deyə bilər ki, tamam, biz sənin dediyini qəbul edirik. Birinci dediyini. Əgər 450 ildə 4 sətir yarım anlaşılmayan və oxunulmayan, oxunaqlı olmayan mətnəri və yetişibdir, bəs bu ədəbiyyatın zirvədə olmadığını haradan bildin? Zahirən bir dənə sualdır. Vəli üçün Təfəzzülü, Əhməd Təfəzzülü, bu İran rəsmi tarixinin, İran rəsmi ideolojisinin və İran Fars Aryai ideolojinin peyğəmbərlərindəndir, böyüklərindəndir. Və çün heç kəs bu suala cavab verməyibdir. Və bu da kətbidir. İstər pulpirlər olsun, istər olmasın. İstər hətta bir gün pulpirlər yoxdur. Pulpirlərdən sonra da bu sualı məsələ olurlar. Hətta pulpirlərin adını çəkmədən bu sualı yerə qoymaq olurlar. Həmin adam həmin kitab yazıb. Və qalan əsərlərdə bu cürdür. Tamamilə bu adlarını mən çəkdiyim insanlar, İran tarixinin hamısı yeri gəldikdə deyiblər ki, Farslar İslamdan qabaq heyvan otaran, savadsız, çoban, şəhər həyatından uzaq, savaddan uzaq, elmdən uzaq, yazılı məktubdan uzaq. Bunlar hamısı bunu dəfələrlə yeri gəldikdə deyiblər. Vəli bir ayrı bir yerdə iddia ediblər ki, İranlılar başdılar, ariyadılar, nədilər, İslamdan bir şey yoxdur və ilaxır. Bütün bunların hamısını Purfilər gətirib çıxardı görsədi. Yəni, həmin adamlardır, adlarını çəkdiyim ilə Pur Davuddan, Müştah Pərviz Rəcəbiyyə kimin. Bunlardan gətirir. Həm o söz ki, bunlar özləri elə düzgün olaraq deyirlər ki, bizim bir yazımız yoxdur. Və həm də bu tərəfdən deyirlər ki, böyük-böyük iddialı eləyir. Onları qarşı-qarşıya qoyur. Gəndə burada Purpirən özü bir araşdırma aparmayıbdır. Özünün o araşdırma ki, o birisilər aparıbdır və o yazılar ki, onu yazıbdır. Onların içində olan ziddiyyətləri çıxarıbdır. Bir dənə mən Purpirənin bir şəxsiyyətinin böyüklüyünü görsələr. Bir kitabı burada çalışayım, mən kameradan göstereyim. Bilmiyorum ne kadar görebilirsiniz kamerada. Çak görseniz, Səfər Bəy. Məgərin pənc rüze. Məgərin pənc rüze. Bu kitab, bəli, bu kitab, bu
Sədrin haqqındadır. Sonra nazik bir kitabdır. Harasa belə çox belə qalınlığı yoxdur. 285 səhifə, 286 səhifə kitabdır. Və nə qız evindəndir, nə oğlan evindəndir. Nə Farsın haqqındadır, nə qeyri Farsın, nə Ərəbin haqqında, nə İslamın haqqında, nə Aryanın haqqında. Sədrin haqqındadır. Bildiyiniz kimi Məhəmməd Əli Furuğudan tutmuş Sədrin haqqında bir çoxları qalın gələn əsərlər yazıblar. Və bu gətirir onların əsərlərini oxuyur. Və onların əsərlərində olan yanlışlıqları, bir-birinə ziddiyyəti, əqildən uzaq olduğunu göstərir. Və mən özüm, bir sıra bizim fars dostlarımız ki, Purpirana çox düşməndilər, onların hamısına mən tövsiyə eləmişəm ki, bu kitabı oxusunlar, Purpirana tanımaq üçün. Çünki bu kitabda ideolojik məsələdir, fəqət göstərir ki, İranda araşdırmaq, tarix ədəbiyyatı araşdırmaq, tarixi mətnləri oxumaq nə qədər əsəf edici, nə qədər gülünc bir vəziyyətdədir, nə qədər aşağı bir səviyyədədir ki, həmin adam, həmin müəllif, həmin kitabın birinci səhifəsini oxuyubdur, dördüncü səhifədə daha önəmli, daha güclü bir fakti görməyibdir. Və yaxud onu öz yazdığına, öz iddialarına dəxil etməyibdir. Ona görə Porfirarın tamamilə mətn oxumaqda və mətni dəqiq oxumaqda və mətni düzgün oxumaqda çox böyük təbəhürü vardır. Bir dənə məsəl üçün bu bir iş görürdüm. Məsəl var deyərlər türkünə, Həmədan uzaq, kərdi yoxun. Həmədanın dibinə hər deyə mən böyük kərd atlandım, bilək dostlarım məsəl bilmələr. Bizim təbrizdə deyirlər hökmə var uzaq, kərdisi yaxın. Kərdi yoxun, nəsə oldu. Hökmə var uzaqdır və kərdi kətdənə bilərsən. Okey, Sədin haqqında deyirlər ki, Sədin Bəğdadın nizamiyyəsində dərs oxuyur. Əvvələn ki, bu gətirir, onları tutuşdururuz. Görək ki, Sədi Nizamiyyədə oxuduğu o deyilən illə Sədi'nin təvəllüdünü tutuşdursun, 85 yaşında gəlir bu məktəbi oxumuş olaq. Burada bir əqlə sığmayan 85 yaşında idan məktəb oxumaz. Bu biraz gülünc bir məsələdir. İkincisi, okey, hətta bu demini qəbul edir ki, 85 yaşında oxuyub. Bunun yazdıqları ərəbçəki qalı, yəni o kərtki oxumdadır, Əmədən uzaqdır ya, hökmələ var uzaqdır. Kərtki oxumluqdadır. İndi kərdə baxaq. Deyib, baxaq görə ki, bu ərəb dilindəki səhədi yazıbdır, onun səviyyəsi nə səviyyədir? Şirazda bir dənə dərs oxumuş, Şirazda boya başa çatmış, orta, ərəb dili, ana dili olmayan, ortabab bir ərəbçədir, yoxsa Bərdadın nizamiyyəsində o vaxtın Harvardı, o vaxtın Cambridge dəyəri səviyyəsində olan bir ali məktəbdə, bir ali bilim ocağında dərs almış, təhsil almış bir adamın ərəbçəsində. Bağışlayın, mən burada bir izah verim tamaşaçılarımıza ki, Əlirzə bəyin işarə elədiyi Sədinin iki kitabı çox məşhurdur. Bir Gülüstan, bir də Bustani Sədi. Gülüstani Sədi və Bustani Sədi. Bunların içində 80-85-i, 80-85-i farsca deyil, ərəbcədir. Əlirzə bəy ona işarə edirlər ki, Purpirar bu ərəb sözləri istir görək ki, bir ərəbdə, ərəb məmləkətin danışqahında, o zamancı danışqahında dərs oxumuş adam yazıb, yəni ərəb dilin bilən bir adam yazıbdır, yoxsa bir adam ki, Şirazda oturub yazıbdır, buyurun. Orada, çünki Purpirar özü ərəb dilin mütəxəssisidir, orada da genə deyilir, necə ki, öz vəsvas bayraqlarından, böyük vəsvasından gedib ən böyük otoritə ki, vardır Sədi ərəb dilin mütəxəssisi, onun rəyini, onun fikri gətirdi Sədinin ərəb dili haqqında və ərəb şeirləri haqqında və ərəb nəsri haqqında. O adam deyir ki, ortabab bir nəsridir. Yəni, bu Nizamiye Bəğdadda təhsil almış bir adamın ərəbcəsi deyir. Bu cür bunun işləri həddindən artıq və yəni vəsvasla və diqqətlə o birisilərin araşdırması. Ya bir ayrı işçi görübdür, o və işarələdiyim Əşqani dövrünü, ona partlar dövrü və yaxud Sülukilər dövrü də deyilir. O dövrdə olan sikkələri gedibdir. Ən böyük o sikkə şinas ki, vardı, bir dənə çəkdi, adı Slovod. Onun kitabı ilə İranda o sikkə şinası yoxdur və elə Slovodun kitabı tərcümə oldu. Gedib o kitabdan bütün bu sikkələrin şəkilləri çəkibdir, əksilərini veribdir öz kitabından. Əvvələn ki, orada Yunan dilindədir yazılar. Orada Yunan dilində də elə belə şey yazmayıbdır. Yunan dilində yazmayıb ki, İran dövlətçiliyi ya partlı ya aşqanı dövlətçiliyi, elə bir söz yoxdur. Orada Yunan dilində yazıb, Helenofil, yəni Yunan sevər, Yunanı istəyən Helenofil, qədim adlı.
Və yaxşı, nəcə ola bilər ki, məsələn, bürünləri Amerikada, Amerika dövləti əskinas çap eləyər, siz keçap eləyər, üstündə yazıya, məsələn, Çini sevən. Belə bir şey ola bilməz. Özəbirlər düşmənimişlər İrandan. Yunanlılar qədim dövrdə düşmən sayılırdılar, çox müharibə aparmışlar. Bu nəcə ola bilər məsələ? Sonra, və niyə bu Yunan əlifbasındadır? Ondan sonra, o Slovo gəlib, deyib ki, bu Mehdadi əvvəldir, bu Tirdadi çağrımdır, bu əşki panzahamdır filandır. Bu deyilən bu sikkələrin üstündə bir yazı yoxdur, rəqəm yoxdur. Bu Tirdadi pəncumdan, bistu pəncumdan sikkəsində bir gün o kişi nədən bildim pəncumdur, nədən bildim bistu pəncumdur? Və bu sualları soruşur. Ya məsələn, orada bir məbəd vardı, elə deyilər, yenə deyilər ki, elə qədim elə İslamdan qabaqki məbəddir. Elə həmin Aşkarın dövrünə aiddir. Deyir ki, bunu Hertzfeld'in dilindən yanılmasam, bu məbədin Tosfin yazır. Ki deyir, məbəddə mücəssəmələr var, heykəllər vardır. Onlar Yunan mücəssəmələrdir, Yunan ilahələrinin, Yunan Allahlarının mücəssəmələrdir. Deyir, duvarda kətibələr vardır, o da Yunanidir. Sonra duvarda bir seri memarlıq üslubudakı vardır, o memarlıq üslubu da Yunanlılarınkidir. Bu cür idama verir, hər şey deyir, bu Yunanlılarınkidir. Sonra Porfiriyə bir qəşəng orada sual qoyur qabağa, deyir, yaxşı. Əgər bunun hər şey Yunanlıdır, bunu sən hardan bildin ki, bu Aşkarın məbədidir? Və niyə bu Yunanlı məbəddir? Necə ki, o müddətdə İskəndər İrana gəlmişdi, o məntəqəni almışdı. İskəndər gedəndən sonra da İskəndərin canişinləri bütün o məntəqədə Sulukilər adı ilə hakimiyyət elədilər. İndi siz deyirsiniz ki, Sulukilər birdən bir aradan getdilər, olan yerinə Aşkarınlar gəldi. Nə cür? Və Eyzan başqa bir söz dedi, Aşkarınların sikkələrində ləngər əsi var ki, bu lövbər biz deyərik. Lövbər şəkilləri var idi. Bu Aşkarınların ərazisində harda gəmi var idi, harda su var idi, harda dəniz var idi ki, bunların əlamətində lövbər ola. Lövbər də Yunanlılar ki, gəmiçiliyi tanıydılar, gəmini tanıydılar və Aralıq dənizinin, Ağdənizin sahillərində yaşaydılar, onlar lövbəri tanıydılar. Bu elə həq budur ki, elə bu sikkələr də Yunanlılarınkidir. Helenofil də yazıbdır, yəni Yunanlı rəqəmlər də, əlifba da Yunan əlifbasıdır və s. və s. Yəni bu cür gətiribdir, elə o mövcud mənabeyin əsasında, mövcud verilə əsasında onları diqqətən oxuyubdur və onların qarşı-qarşıya qoyubdur və elə bir suallar qoyub qabağa ki, heç nəsə eləyənməsin cavab versin. Yəni, məsələn, kətibələri oxumaqda çox maraqlı bir şöbdir. Gətiribdir, onlar ki, neçə nəfər ki, bir oxuyubdur, onları üst-üstə qarşı-qarşıya qoyubdur. Yəni, eyni kəlmə, eyni o mixi, məsələn, güya ki, məsələn, Həqaman Şətibədir. Onları gətirdi, qarşı-qarşıya qoyubdur. O neçə nəfər ki, tərcümə eləyibdir, neçə nəfər ki, neçə haçar ki, vardı. Onları bir-birinə müqayisə edib, görür ki, hələ, eyni əlifba, ya eyni yazı, eyni əlamətlər birinin yazısında dağ adıdır, birinin adına bağ adındır, birinin adına adam adıdır, birinin adına din adıdır. Əsəl məlumdur, bu nə mənədir? Bu, heç qoyan bir meyər yoxdur, hər kəs nə istəyib, adını qoyub da. Məsələn, Çində olan bildiyimiz kimi hieroqlif, bağışda, Misirin hieroqliflərini oxumaq hekayəti mərufda indi yəqin işlərində seyircilərimiz hamısı onu bilir. O tapılması bir seri, əsələn, əvvəldə elə biləydilər ki, fransalılar ki, Misir işgalləmişlər, elə biləydilər ki, bu əsələn şəkildir, əsələn, bu əlifba deyir, bu yazı deyir, elə bir fəqə şəkillərdir, simvollardır, heç bir yazı deyir. Ancaq sonra bir yerdə bunu bir dənə Yunanı mətn tap edər, ki, yəni hieroqlif mətnab elə ki, onun Yunan tərcüməsi də, Yunan əlifbası, yəni onun yanındadır. Oradan bunun haçarı yolu etmadır. Bir dənə düğünləri Misrin hieroqliflərinin, müxtəlif dövrlərinin haçarı bir dənədir. Bu cür deyir ki, məsələn, Asternak onu bir cür oxuya, Kef onu bir cür oxuya, Hesved bir cür oxuya, hər kəs hər nə cür gəldi oxuya, axırda deyirlər ki, Həqamənşi kətibələrdir, elə biz də bunu oxuduq. Bu cür söhbət yoxdur. Və Eyzən, bu bütün bu İranın İslamdan qabaqki dövr tarixini indi mən söhbətin davamında işarə edəcəm bir dənə İsveçli mənbə İsveçli qaynağa 2014-də keçən il yayda çıxıbdı və o da tamamilə Porfiriyanın tezlərini İran İslamdan qabaqki tarixi dövrə və İslamın mədəniyyətinin haqqında təyin edir. Əgər icazə buyursanız, mən dostlardan xahiş edeyim, Purpirarın bir 8 dəqiqəlik bir videosu vardı, onu yaysınlar. Biz bərabər bu videonu görək, bir həm sizdə istirahət buyurun bir istikan su için, həm də dostlarımız bir nəfəs çəksinlər və bu filmi öz səsi ilə görsünlər. Fəqət dostlar, farsçadır, onlar ki, fars bilmirlər. Mən çalışaram ki, bir xülasə bundan sizin üçün deyəm. Amma İcazə buyurun, bu 8 dəqiqəliğə əvvəl görək, sonra
Bir dənə də ayrısı vardı 30 dəqiqə, 30 neçə dəqiqə. Onu da əgər vaxt olsa yenə onu da bir yayarıq, bərabər görərik. Çünki bu kişinin nəzərlərin öz dilindən eşidir. Buyurun. Əgər hazırdırsə lütfən bu videonu yayın. Hazır deyilsə mənə buyurun. Aha. Çonin bu. پیشا پیش بذارید خدمتتون عرض بکنم که تخت جمشید همجوری مقدمتا بدون اینکه وارد عرضه دلایل و استنادات بشم تخت جمشید یک مجموعه نیمه تمامی است که هیچ قسمتیش حد اکثر بیش از 30% کار اجراییش پیش نرفته اما من میخوام اینو بگم که گرچه مساحت این مجموعه خیلی زیاده و بیش از 130,000 متر مربعه اما اگر تمام این 9 پنل کار ساختمانی که در این مجموعه به طور همزمان پیش میرفته تمام هم شده بود یعنی به مرحله انتهایی هم رسیده بود و تمام سرمایه گذاری و نقشه هایی که قرار بوده روش انجام شده بود باز هم به نسبت آثار معماری که در جهان باقی مانده از دوران خیلی کهن‌تر از تخت جمشید یک مجموعه بسیار حقیره و قابل اعتنا نیست مثلا وقتی اینو بخوایم با آثاری که در مصر وجود داره بسنجیم اصلا به هیچ وجه ارزش گذاری معماری روش ممکن نیست برای اینکه این حتی با یک ستون معابد مصر هم قابل سنجش نیست یا با اهرام مصر که اصلا نمیشه به هیچ نحو برابری یا حتی نمیتونه اینا رو با هم سنجید یا مثلا فرض کنید با ابوالهول در مصر هیچ اسفنکس رو در جهان نمیشه سنجید چه برسه اون دو تا چهار تا اسفنکس نیمه کاره‌ای که در تخت جمشید هست به همین ترتیب آثار معماری که در آسیای جنوب شرقی هست حیرت انگیزه تخت جمشید در مقابلش واقعا قابل گفتگو نیست یا در هند یا در یونان حتی دعوت میکنیم به این ترتیب یا به خصوص و به ویژه در بین النهرین آثار سلوکی باقی مانده در اردن در شام در لبنان و در ترکیه حتی اینها کارهای با به اصطلاح اجراهای باور نکردنی چه از نظر ظرافت چه از نظر محاسبه چه از نظر نقش اندازی چه از نظر دشواری محل کار اما الان در دنیا کاملا قضیه لااقل برای ایرانی ها به این صورت تفهیم شده که در جهان هیچ چیزی هیچ معماری بالاتر از معماری تخت جمشید نیست اون هم در جهانی که مثلا دیوار چین یک قسمت کوتاه با تمام تخت جمشید برابری میکنه که مثلا کارهای فوق تصور انسانی است و تمام شده است و بهره برداری شده است و پابرجایی شده در تاریخ نشون داده این یه مطلب راجع به تخت جمشید یه مطلب این که اصولا تخت جمشید بر خرابه های یک زیگورات خشت و گلی ایلامی بالا رفته یعنی پیش از تصرف تخت جمشید به وسیله هخامنشیان اینجا یک مجموعه کامل معابد ایلامی و یک زیگورات قابل بهره برداری و در حال بهره برداری بوده بخشی از این زیگورات را و این ابنیه خشت و گلی ایلامی را هخامنشیان اولیه یعنی فقط در زمان داریوش و خشایارشا فرزندش تخریب کردند و به جاش چند پنل ساختمانی را آغاز کردند که در اثر حادثه‌ای که بعد بهش اشاره میکنیم این ادامه کار هم متوقف ماند و در اوایل ساخت تخت جمشید مثلا ادامه کار ابنیه به خودش رها شد به خود رها شدنی که تا همه امروز هم به خودش رها یعنی آن چیزی که امروز شما در تخت جمشید میبینید همون چیزی است که در 2480 سال پیش به خودش رها شده
از اصولا تخت جمشید بسته به شرایط اقلیمی ایران برای هیچ نقطه ای از ایران یک بنای بومی نیست. هرگز پیش از بنای تخت جمشید شما در سراسر ایران مجموع ابنی سنگی ندارید، پس از تخت جمشید هم باز مجموع ابنی سنگی ندارید، چون اینجا یه سرزمینی است که فقط فاصله درجه حرارت بین شب و روزش غالبا تا 20 درجه کم و زیاد میشه و بین فصل تابستون و زمستونش گاه تا 40 درجه کم و زیاد میشه. در یه چنین شرایط اقلیمی که کسی با سنگ بنا نمیسازه، چون سنگ اصولا حادی سرما و حادی گرماست و در یک محیطی که انقدر تفاوت درجه حرارتی هست، کسی اصلا در این سرزمین ذهنیت ابنیه سنگی نداره، هنوزم نداره. به خصوص فرم هایی که در تخت جمشید به کار رفته فرم های بومی و ملی نیست، هیچ پیشینه ای نداره، پسینم نداره، یعنی پس از تخت جمشید هم کسی از اون شیرها، از اون گاوها، گوزنها، از اون چیزا روی بناها به وجود نیورده. این فرم هایی که در تخت جمشید ما میبینیم متعلق است بیشتر به بین النهرین و برخیش هم با تغییراتی متعلق است به یونان و روم کهن. با این تفاوت که شما در معماری بین النهرین یا در معماری یونان یا در معماری روم مواجهید با یه به اصطلاح استراکچر از پیش طراحی شده، یعنی وقتی میخوان یک ستون رو بسازن محاسبات اولیهش انجام میشه، تقسیم بندی قطعاتش انجام میشه، طراحی و زینتالاتش انجام میشه، اینها به شکل بلوک های جداگانه، حالا فرق نمیکنه ستون، دیوارها هم همینطوره، به شکل بلوک های از پیش آماده شماره میخوره، بعد این بلوک ها برابر اون علائمی که تعیین میکنن کنار هم قرار میگیره و دیوار کامله، فرق میکنه یا ستون کامله. اما در تخت جمشید قضیه کاملا برعکسه، یعنی مواد خام بدون شکل تراش نخورده از نظر حجم و ابعاد گوناگون و با تزریس های مختلف روی هم چیده میشه، یک نمودار سنگی بیشکل و بدون فرم پیدا میشه، بعد بر اساس یه فرم این نمودار سنگی تغییر پیدا میکنه، یعنی از توی یه سنگ خام هنگامی که در محل اصلیش قرار داده شده مثلا کله یه اسب در میاد، یا مثلا یک دیوار را از توی یه سنگ خام میتره. عزیز و حرمتی تماشاچılar، gördünüz. Mən elə bu arada özüm də bir təhqiq elirdim. Yəni bir sualım var idi zehnimdə, onu axtarırdım, görüm ki Taxt-ı Cəmşid ki belə deyirlər və bu kişi də onun üstündə danışır. Əslən bunun suyu hardan gəlirmiş. İndi ona görə də danışacağam. O xülasəsini desəm belədir. Taxt-ı Cəmşid əgər bugünkü qalır və 2400 il bundan qabaqdan əgər qalırsa 30% %30-u düzəlibdir. Qalanı düzəlməyib. Heç vaxta düzəlməyib. Belə o zaman nə cür qalıb indi qalıbdır. Dünyada olan əsərlərlə, məsələn Türkiyədə olan, Yunanda olan, Hindistanda olan, Asiyanın cənubi şərqində olan və ha belə digər məmləkətlərdə, Çində falan da bunlarla heç birisi ilə qabili müqayisə deyil. Çox kiçik bir şeydir, çox həqirdir. Hətta deyir ki, Misrin sütunlarının biri ilə, diqqət buyurun, sütunlarının biri ilə Taxt-ı Cəmşidin hamısı qabili müqayisə deyil. Yenə də o sütun çoxdur. Harada qala əhramla müqayisə edirlər, o hirəmlərlə müqayisə edirlər, harada qala oradakı Əbulhulunla müqayisə edirlər, bunlar eləmək olmaz. Bir də deyir ki, ziqurat varmış bunun yerində, onu yıxıblar, bunu başlayıblar tikməyə. Sonra da tozi, fənni tozihlər verir ki, orada hava gecə günüz, qışla yayın arasında çox fərqlər vardı və daşla tikəndə ev çox soyuq olar qışda, məsələn, yayda çox isti olar və bu cür bir ev nə qabaqcan tikilib o məntəqədə, mahalda, nə sonra tikilibdir. Yəni, bir dənə bir istisnadır. Amma mənim özümün sualım ki, onu da axtarırdım, siz də bəlkə mütəvəccüh oldunuz, o da budur ki, Google-dən axtardım, Google Map-də görəm, bura su gəlirmiş ya yox. Axı,
bir şəhəri ya bir payitəxti ya bir sarayı elə bir yerdə tikərlər ki, onun suyu ola. Onun şahın, onun dərbarının, nə bilim, onun işləyənlərinin orada gəlib gedənlərə su lazımdır. Bunun yaxınlığında su var ya yox. Yaxınlıqlarında təəssüflə su yoxdur. Yap yaxın yeri ki, eləyə bilər orada su olsun. Bilmirəm ki, ilin nə müddəti orada su ola bilər ya ola bilməz. İngiliscə yazıblar Bulvar River, yəni Bulvar çayı. Və Mərvdəşt Səadət şəhər yolunda yoluna yaxındır. Orayla ilə buranın arasında bir çox uzun bir fasilə olmalıdır. O suyu oradan bura gətirmək lazımdır. Və bilmirəm ki, bu necə ola bilər. Hər halda qeydax əziz və hörmətli qonağımıza və soruşum. Bu kişi, yəni Purpirar çoxlu bir şeylərinə müxalifət eləyibdir. Odur ki, bilirsiniz, Sədini misal buyurdunuz ki, təqribən Sədinin özün yoxdur, yax Sədinin abrısını aparmayıbdır. Bəlkə Sədinin əlbəttə yalanların çıxadıbdır. Amma çox Sədi şünaslar ki, Riza Palani zamanından indiyəcən sinələrin yırtırlar, sinələrinə döyürlər ki, Sədi elədi, Sədi belədi, Sədiyə görə minlər kitab yazıblar, bunların yalanları çıxadı. Bunun yanında siz işarə buyurdunuz, mən də ərz eləyim. Məsələn, Əşkaniyan döyürü, Ərəşkusiyan yazıb, Sülukiyan, Yunan döyürü, bunların gətirir, bunları ciddi açır və həxamən işlərin məsələn olmamasına inanır. O halda ki, bunlar Farslar əslən tarixi həxamənişi döyürü əsasında qruplar. Siz buyurun görək ki, bunlara görə nəzəriniz nədir, bu kişinin nəzərləri bu moruqlərdə nə idi? Əlbəttə, Sədiyə siz işarə edirsiniz ki, o Sədi şinasları və İran mühitində, İran o elmi, tarixi mühitdə, araşdırma mühitində görsədik ki, heç bir prinsip yoxdur, heç bir əsas yoxdur. Aşağı-yuxarı Sədinin haqqında yazılanların içində Rüstəm Əliyevin, Azərbaycanlı, Quzey Azərbaycanlı Rüstəm Əliyevin kitabını istinad edirik və onu aşağı-yuxarı mötəbər hesab edirik ki, bildiyiniz həmin Rüstəm Əliyev ki, Şəhriyarla Bəxtiyar Vahabzadənin və Quzey Azərbaycan şairlərinin rabitəsini yaratmaqda çox böyük rolu vardı və ona Rüstəm körpüsü deyirlər. Orada vəl görsədik ki, böyük-böyük otoritələr, məsələn, Məhəmməd Əli Firoğunu görsədik ki, çox sadə bir dənə sənədi oxuya bilmirdi. Çox sadə bir yazını düzgün baha düşə bilmirdi və hətta Sədinin öz yazısını düz baha düşə bilmirdi. O yerdəki Sədi bəzi sözlərdir, işarəyəti. Görür ki, o, məsələn, elə o Sədi yazanla, Sədinin, məsələn, təşkiləsini yazan filan ərəblə, filan əsərdə hamısı bir eyni sözü deyil. Bəli, birdən-birə hansısa anlaşılmazlığın ya savadsızlığın ya diqqətsizliyin əsasında, məsələn, Məhəmməd Əli Firoğlu ayrı bir tez veribdir. Bağışlarsınız, mən burada bir ortaya girim, qaşıq olum ortaya girim. Bu, nədən Qacariyyə dövrünün sonuna qədər, Riza Palaniyə qədər tarixdə əl aparılmayıbdır, siz buyurduğunuza əsasən və bu kişinin iddiasına, Nasir Qurbiyanın iddiasına əsasən tarixə əl aparılmayıb. Amma birdən-birə Riza Palani iş üstə gələndən sonra tarixi çeviriblər. Burada nə səbəb varmış ki, belə tarixi çeviriblər? Əlbəttə, o məlum bir faktdir ki, yəni Purpirardan qabaqda o məlumdur ki, İranda bütün Şahnamədir, hətta Hafizdir, hətta bütün bu ədəbi əsərlərdə, bütün bu tarixdə ya tamamən tanınmamış, ya əsən adi bir arada yoxumuş və yəni ki, bəzi yerlərdə bəzi fərqi nüsxələr, fərqi istinsaqlar, əl yazmalar varmış. Sonra bunun əksəri bu əsərləri siz baxsınız, elə-elə o internetdə dostlar baxsalar, görürlər ki, buranın hamısını birinci nəşri ya Hindistandadır, ya Ləndəndədir, ya Qahirədədir, ya İstanbuldadır və tamamən də bunu Avropalılar eləyiblər. Avropanın elm adamlarından çox da bunu o istehmar mütəxəssisləri ya ərtəşi imişlər, ordu mənsubları imişlər və ya diplomat imişlər və yəni ki, tamamilə məsələn Kontogovino kimi çox böyük bir nəcatpərəst, çox böyük bir rasist imişlər ki, Avropa miqyasında və İranda da öz əməllərini, öz rəftarlarını İranda və Orta Doğuda bir yana orada ərəbsitizlik, anti-ərəbizm və anti-türkizmlə orada binörə qoyublar. Yəni bu Purpirardan qabaq bir məlum faktordur. Çünki elə
Her əsərə siz əlqoysunuz, klasik əsərə. Hətta alın büyüğünün özündə də bir çox klasik əsərlər ki, İranlılar deyilər, bizimdir, biz yazmışıq, məsələn, İbn Sina filan. Zat heç İranın özündə tərcümə olmayıb, heç İranda heç ərəbcəsində çap olmayıbdır. Siz də o kitabı sifariş verirsiniz. Ya Beyrutdan, ya məsələn, Qahirədən, ya İstanbuldan bir yerdən sifariş verirsiniz. Bu, əsələn, büyüğünün özündə də hətta bunlar İranda nə çap olublar, nə də tərcümə olublar. Ona görə bu bir məlum faktdır. Bunu qərblər əl qoyublar və o da kamilən bir siyasi proje əsasında. İttifaqən, yenə sözümüz ayrı yerə gedəcəkdir. İttifaqən bu purpirarın bir nəzəriyyəsi var. O da budur ki, İranın tarixin, elə siz buyuran kimi, palanlılar dövrəsindən xarici Urupalı casuslar, ərkeşçilər, ordu mənsubları, ya dövlət mənsubları yazıblar, ya siz buyuran kimi nəcat pərəslər yazıblar. Və bunun üçün də onlar öz mənfəətləri yolunda yazıblar və bunların da, purpirar deyir ki, bunların bir çox da yəhudidir. Və bunun əsasında da bir növ aryaizmə müftəla olur. Necə aryaidə Hitler və almanlılar, Hitler dövründə armanlıların bir tədadı, deməyək almanlılar, bir çox tədadı dünyanın başına gələn tamam pislikleri yəhudilərdən bilirdilər və yəhudiləri öldürməyi belə bəlkə savab bilirdilər və onları öldürməyi cəhd edirdilər. Bu aryaizmin əsli payası güya ki bu adamın da, yəni Purpirarın da nəzəri bu tərəfə gedibdir. Siz necə görürsünüz? Yəni bu da nəcat pərəstliyə tərəf gedibdir, getmibdir? Əsasən bilirsiniz, nəcat pərəstlik bir dənə böyük bir məbhəsdir, böyük bir onun ünsürləri bunda çoxdur. Yəni elə bu yahudsizlik, antisemitizm çox şiddətlə Purpirarda var idi və özdən bunu gizlətməkdi və hər şey yahudlara bağlı idi, hər məsələni. Hətta məsələn, birdən 2000 il, 3000 il bundan qabaq olan hadisələrdə yahudların tohtiyası görəydi ki, o da İranda bir müqdar əvam cəmaatın arasında, elə Urupanın özündə də bu olubdur. Gəli qalmış insanların və dünyadan və dünyayı mafiyadan xəbəri olmayan adamların, hətta İranda məsələn, Abdullah Şahbazinin də bilən fikirləri çoxdur ki, hər şeyi yahudilərlə, güya ki, məsələn, yahudilər olmayan ölkələrdə elə hər şey yaxşıymış idi. Fəqət yahudların ərgidən yerlərdə bədbəq. Yahudilər əslində bir də zəhmətkeş, ağıllı, sadatlı, məzlum insanlardılar ki, onlara məsihilər hər şeydir. İslam dövründə nisbətən, İslam dövründə də təzyiqlər çox olubdur onlara İslam ölkələrdə. Vəli ən birinci məsihi Urupada, xüsusilə İspaniyada və Almanda, tarix baxımından və sonralar Rusiyada və Ukraynada və qalan Şərqi Avropa ölkələrində və biraz ki, ayrı səviyyədə bütün Avropada, Məsihi Avropada bunlar üçün Məsihilərdə və hətta müsəlmanlarda riba vermək, sonra nuzula vermək, nuzul xorruq həram hesab olur. Bunları da hər şey qadağanlamışlar. Bunları fəqət icazə vermişlər ki, bunlar nuzul xorruq eləsinlər, yəni pıl borcu versinlər və ondan bəhrə alsınlar. Çünki bir növ bank işi Muntan sünnəti mənada, qədim mənadakı riski çoxudur. Olan pırlar o metodda risk çoxudur, vəli bəhrə dəvəzində yuxarı olur. O meyada bunların bir tədadı təbii ki, burada orada pırlaşırdılar. Və xüsusilə sonra sənaye dövrü gələndən sonra onların bir tədadı ki, sərmayə çox mühüm olur. Onların bir tədadı böyük banki sahiblərinə çevrilirlər. Və bu da dala qalmış və dünyadan dediyim kimi bir xəbər əvam insanların gözündə bir növ düşmən kimi güya ki, onlar eləmişsəm, Almanın bədbəxtçiliyini ya Fransanın, ya Rusiyanın, ya Ukraynanın onlar eləyiblər. Bu söhbətlərdir. Bildiyiniz ki, bu bir dənə kitab yazıbdır. 12 qərn, yəni 1200 il sukut. Sakit qalmaq, lal qalmaq. Bu kitab əslində bir iddiadır. Yəni, bir ciddi iddiadır üzrə. Və İranda da bu kitab o satılan kitablardan belə yaxşı satılan kitablardan idi bir zaman. Mən istərdim görəm ki, bu kitabda siz xülasə gəlir bizə istəyəsiniz 2-3 dəqiqədə deyəsiniz, bu kitabda nə iddia edir? Yəni, bəlkə ilə bunun irtibatı var, yəhudilərin qətliam eləməsi ilə ona görə soruşdum. Buyurun. Əlbəttə ilə bunun 8 cild kitabı ki, vardı. Çıxanları 8 cildə, belə çıxdı ki, bu para qaldı ya. Sonra məqalə kimi çıxdı. Bu 8 cildi kitabın hamısı ilə o 12 əsir sükut başlığı altında çıxıbdır.
Yani bunun dediği budur ki, ilanlardan sonra, hakamenişi sonra ve onlardan sonra Sulukiler, yani İskender ve onun canişinleri ve İran'da Eşkani adlanan dövr ve Sasani adlanan dövr, bunların hamısında İran'da hiçbir eser yaranmayıbdır ve hiçbir eser yokmuş. Ona göre bu deyir ki, bu Abdülhüseyin Zerrinkub'un iki əsir sukut, Dogar sukut kitabının qabağında, yani o tezin qabağında bir antitez qoyubdu, bir rəddiyə qoyubdu ona. O ki deyir ki, İslamdan sonra 200 il İranda heç nə yazılmadı, bu deyir ki, yox. Elə 1200 il İranda sukut olubdu, İranda hər nə mənə ki vardı, hər nə mənə mədəniyyət əsəri, fərhəng əsəri, yazı, pozin, hamısı İslamdan başlayıbdı. Və ondan qabaq hünər varmış və məsələm gətirdi bu muzələrdə o saxsı qablar ki vardı, elə İran öz muzəsində, elə muzey tarixi İran Arabistanda saxsı qabları İran dövrünün hamısını, İran dövründən qabaqki dövrlərdə, orartılardan, mannalardan, onlardan qalan əsərlərin hamısının əksini salıbdı. Sonra birdən-birə ilamilərdən sonra tapılan əsərlər birdən-birə körlənir, birdən-birə səviyyə düşür. Yəni də bu o qalxan xəddi, yəni o inkişaf xəddi, o tosiya xəddi ki vardı ki, mən görə çıxıyam, məsələn, bir dənə sikkə, məsələn, bir silsilə sikkə. Buraya, məsələn, Şahın birinci Şahın dövrəsində bir az keyfiyyət yaşadı, sonra artıq, ta gedir çatır zirviyə. Görək ki, burada birdən-birə bu xəddi, bu inkişaf xəddi, o təkamül xəddi sınır, birdən-birə, elə o əkslərdən də görsənir ki, bu saxsı qabların keyfiyyəti birdən-birə düşür. Və o bunu bir ayrı teori ilə, Purim teorisi ilə, görə ki, Yahudilər o məntəqəni qətləm eləyibdir, Orta Şərqi, Orta Doğunu xavərmiyanəni. Və bu onunla ki, bu gülməli bir söz deyim, heç əsası yoxdur və Purpiradan sonra bir adam bu sözü deməyibdir. Axı bu dəlil ola bilməz ki, Purpirar indi çox iddiaları vardır ki, ayrı adamlar o sözü deməyiblər. Buradan demək olmaz ki, bu söz gülməlidir. Bəlkə... Yox, bir əsası yoxdur. Purpiranın ayrı dediyi sözlərin əsası vardır, sənədi vardır. Yəni, bu bir dəyək mən işarələdim bəzi sözləri. İndi vaxt olsa mən bəzi şeylərdən müstəqimən kitabından oxuyaram sizə. Bir 5-6 dənə nağlı qol istəyir kitablarından oxuyam sizə. İndi vaxt olanda lütfən işarələyim, mən onlardan oxuyam sizə. Bu müstəqimənlə nağlı qol müstəqim. Mumtaz bu moriddə dediyi söz çox belə əsassız bir söhbətdir. Yəni o şeyləri ki, gerçək Toratdan nağlı refləndir. Yan-yana quranda insan oxuyanda adam qanı olmuş. Yəni hətta belə elmi mənada yox, hətta bir məmuli belə bir tənqidi araşdırma əsasında Purpiran öz metodu ilə, Purpiran öz əsərlərinə biz baxmalıyıq. Yəni Purpiran necə hamıya şübhə ilə baxıydı, deyirdi bunu hardan biləyirsən? Elə biz də Purpiran deməli, Purpiran hamını hardan biləyirsən? Və vaxt ki, bu hardan biləyirsəni araya qoyur, görürsən ki, bir soğuk hədsi gümandır, bəlkə belədir, yəqin beləymiş, başqa bir dəlil yoxdur. Ancaq bu söz düzdür ki, 1200 il ərzində İslama kimi İranda nə bunu qərblər də yazıblar, qərblər də deyiblər. Suvedin televiziyondan bu söhbəti mən eşitmişəm, Suvedin böyük tarix mütəxəssislərindən biri. Bu məsələni gəldi bir zaman televiziyonda işarələdiyim müəyyən münasibətdə. Dedi, əsən, dünyanın tarixinin ən qaranlıq yeri İranın İslamdan qabaq tarixidir. Yəni, ya orada bir, ya bir həyat yoxmuş, ya bir mədəniyyət yoxmuş, ya olsa da çox qaranlıq olmuş, əsən, naməlum bir şeydir. Və bu naməlum bir yerə qaranlıq yerə daşatmaq kimi, o bizim o dediyimiz İranın tarix məktəbinin o rəsmi variantı, rəsmi qarabaliyyəti gətirib o qaranlıq yerin haqqında bir seri əfsanələr düzəldir ki, sözləri də inanmayırlar, özləri də orada-burada. Bu 1200 il ki, 8 cild kitabda yazılıbdır, hamısı da 12 qərn sukut altındadır. Mən istərim görün ki, bu 1200 ildə İranda, məsələn, bir iddiası, yəni bunlar deyirlər 2400 il hükumət var. Bunun 1200 ili gedəndə 1200 ili İslama qeydir. 1200 ilində bu bunlar tarix qruplar, Həxəmənişilər, Əşxanilər, nə bilim, fulanlar, Bəhmanlar. Və bunlar nə olubdur? Yəni bunlar yoxmuşlar. Onlar bu Purpiranın yazdığı budur ki, onlar əvvəlcə ki, Əşxanları qəbul edir. Əşxanlar onlar ki, vardılar, varmışlar. Onlar ki, adı çəkilir. Yunanlıdırlar. Əşqanələr də Yunanlı olduqlarına baxdı, İranda deyil. Yox, bağışla, Əşqanələr yox. Həxəmənişlər üzrə. Həxəmənişlərin olduğunu qəbul edir. Mumtaz deyiblər, Rusudurlar. Əz cümlə, onların Həxəmənişlərin, o sənədlər ki, vardı, onların tələffüzü ki, o mixi, onların kətibələri oxunubdur. O tələffüzlə yazıya qoyuram və müqayisə edirik. Kürt dilinə və deyir ki, Kürt dili o qədim fars dilinə yoxundur, belə bir söz məsəli. Və bir yandan Rus dilinə müqayisə edir. Görür ki, bu o kətibələr nə bugünkü fars dilinə, nə bugünkü Kürt dilinə oxşamır.
Aksine geldim Slavyan diline ve geldim Rus diline variantına çok okşar. Yani heç olmasa telaffuz bakımından ve bazı sözler ki Türkler özü Rus'ta bilmedi. Yani orada bakanda bazı sözler görürsen ki o kətibelerde olan sözler bugünkü Rus diline okşayır. Ancak bugünkü Fars müşabihi muadilini okşamıyor. Ve esasen bugünkü Fars muadilini okşayan yani bugünleri Rus bildiğiniz kimi Rus dilinin artık Avrupa dillerinde Fars dilinden okşarlıklar vardı. Bir seri okşar ortak kelimeler vardı. Ortak kelimeler, rəqəmlər vardı. Hatta görsede ki bugünkü Fars əhamənişlər o yazıları bugünleri heç cürə bugünkü Fars dilini okşamıyor və əksinə bugünkü Rus dilinə və qədim Rus dilinə artıq okşayır. Bu sözü deyil. Onları qəbul deyil. Onların mənşəyini deyil. İranlı döydülər. Deyil onlar. O işğalgərdilər. Rusiyadan gəliblərdən gəlmişlər. Deyil bunlar isteplərdən gəlmişdilər. Bir də vəhşi qan tökən adamlar da gəlmişlər. Bu heç bir mədəniyyətləri yox idi. Heç bir yazda qoymayıblar. Kəman ki o kətibələrdəki var deyil. O rəsmi də İranlıların o rəsmi tarixi. Yəni Avropalıların purpurlar özü demişlər. Yahudların. Onların tərcüməsində olanında kətibələrin hamısının məzmunudur ki bunu öldürdüm, qan tökdüm. Hamı məndən qorxdu. Hamı mənə vacib xərac verdi, hər yeri fəth elədim. Yəni, mədəniyyətdən bir söz yoxdur. Yəni, bir söz yoxdur ki, iki ilə iki olar dörd. Bu söz yoxdur ki, məsələn, bir yeri abad elədim. Bu söz yoxdur ki, bir yerə, məsələn, bir maliyyatları azaltdım. Bu söhbətlər yoxdur. Tamamilə vəhşilikdir, tamamilə müharibədir, tamamilə intiqam almaqdır, tamamilə intriqadır hakimiyyət üstündə. Bu cür söhbətlərdir və bunun da tamamən məcmui azdır. Yəni, bu 1200 ilin dövrü həxamənişləri bu cür qəbuldur. Dediyim kimi, 450 il burada bir tane daha kısa sual soruşum. Belki 20 saniyede buyurarsınız. Bəs onda bu Farslar, bu İranlılar iddia edirlər kuruşun bir tane belə bir yazı qalıb deyirlər kuruşundur o səxsinin dövrəsində. Deyirlər ki o axı birinci hüquqi bəşərdir. Bəli bu kişi deyir ki orada çoxlu qətliam eləyib adam öldürübdür. Göz sıxadıb, qol kəsib, burun kəsib. Onu fəqat Purpilə demək, onu elə Farsların özlərindən də, az cümlə bir nəhər vardı, Düktür Qiyas Abadi. Düktür Qiyas Abadinin də siz baxsınız, elə həm saytı vardı, həm bax, Facebookda da var idi. Baxsınız, onun da elə oxşar söhbətləri vardı. Onun da az o cümlədən Qiyas Abadi özü elə, o İran bastancıların biriymiş və özü bu haqda qalın qəyəm kitablar yazıbdır. Bəli, sonra üzr istəyibdir. O cümlədən özü Atəşşədaha İran, İranın Atəşşədaları haqqında, Atəşşahları haqqında bir dənə kitab yazıb ki, İranda 250 dənə Atəşşah mərif elibdir. Sonra bir dənə məktub yazdım. Bütün oxuyanlarla üzr istədi. Dedi, mən hamızdan üzr istəyirəm. İranda heç bir dənə əsər ki, Atəşşah olduğuna dair bir məsələ olan tanınmayıbdir və İran, bugünkü İran arasında belə bir şey yoxdur. Bunu Qiyas Abad dedi. Və eyzən bildiyiniz kimi həm Almaniyada, həm İngiltərədə son illərdə İşbirgeldə çıxan məqaləni nəzərdə alayan və Times-da çıxan məqaləni orada elə qərblərin də içində çox ciddi surətdə şübhələr vardı ki, onlar nə Furpiran tanıydılar, nə Furpiran yazılarını oxumuşlar. Bəli, onlarda da çox ciddi surətdə şübhələr vardı ki, onlar mətəhlil. Yəni, Furpiran bir sər məsələdə təkdir, yalnız o deyibdir. Və bir sər məsələləri başqa yerlərdən də təyid olur. İndi mən yenə də dedim, idamasında mən bu ki, İranda olan bugünkü mədəniyyətin hamısı İslamdan bağlıdır. Ərəblərlə bağlıdır və o İslamın İrana gəlmək, İranların müsəlman olmağına ya bu büyükü İran deyilən yerdə yaşanan insanların müsəlman olmağına bağlıdır. Bu tamamilə buna şək yoxdur. Siz baxsınız, bir dənə şair vardı, Haxamənişi dövründən, Sasani dövründən ya Aşqani dövründən nə bir dənə kitab adı vardı, nə bir dənə filosof var, nə bir dənə şeymi bilən var, nə bir dənə ədəbiyyat bilən var, nə dəstur zaman. Heç nə mənə yoxdur. Yəni, heç Farsların özləri də baxdım söz demirlər. Fəqat deyirlər ki, bəzi kitablarda yandırıblar, yoxdur. Halbuki kitab da deyəndə mənzurları bugünkü kağız kitablardır. O zaman amma ya daş üstə yazmalı idilər, ya palçıq üstə yazmalı idilər, ya dəri üstə yazmalı idilər, ya təxtə üstündə yazmalı idilər ki, bunlardan da heç əsat qalmayıb zahirən ki, bir istinad qala. Mən bir dənə elə purpirar, mən purpirara o irsiyası ki vardı, mənəvi irsiyası. Ən mühümlərindən biri bu da, bizə kitab oxumağı öyrədir ki, necə adam gəlir kitab oxuya və necə sənədi dəyərləndirə. Düzün axtarsız, Purpiran özünün bu əsərləri elə Azərbaycanlıların deyilə, yazıcılarına, ziyarlarına və qələm sahiblərinə bir növ utanc gətirən və bir növ elə bir növ yadavəridir ki, onlar da yaxşı işləməyiblər. Əslində, həmin kitabları ki, Purpiran oxuyubdur, çoxları başqaları da oxumuşdur Purpirandan qabaq. Ancaq onlar o görənləri görməmişlər.
Anam büyünleri mənə rapor görəm bu oyunlardan ki rapor görəm birinci kitabını oxumuşam. Ondan bir yana mənim bir yana böyük diqqətimi çəkən məsələdir ki, Avropanın tarixində və Avropalıların yazdığı tarixdə onlarda sənət nəcürdür? Bu ki, bunlar, məsələn, Rum İmperiyasının tarixində günlər vardı. Yəni, bu ki, əsələn, o günü, məsələn, həftənin hansı günüymüş, ilin hansı günüymüş, ayın neçəsiymiş, saata kimi yazılıb. Və bir sənət sənətlər ilə o dövrədən ilə əl yazma kimi qalıbdır. Bir dövrdən həmzaman nüsxalara qalıbdır, bir dövrdən tərcümələrə qalıbdır. Və bu da məlumdur. Yəni, bugünləri, məsələn, Julius Caesarın Transalpina'ya, bugünkü Fransa'nın cənubu və Suis adına tanıdığımız əraziyə qoşun çəkibdir bildiyiniz kimi miladdan 90 il sonra, bir gəli sonra, birinci milad gəlinin sonlarında qoşun çəkibdir. Bu, əvvələn ki, bu özü 12 cild kitab yazıbdır, kommentari adında. Bunların 7-si ilə əl dəyməmiş belə, heç bir xəsarət görməmiş qalır. O qalan 5-indən də ya xülasələr vardı, ya tərcümələr vardı, ya da qırıqları vardı, dikələri vardı. Və bu özü bir adam ki, orada qoşun çəkibdir. Əslən, o adamlardır ki, hətta yuxarı səviyyədə hərbçilər yox. Üçüncü, dördüncü, beşinci səviyyədə ordunun, ərtəşin adamları ki, varmış ki, işləyənləri, əfsərləri varmış, onların adları vardır orada. Və bu atam bu var ki, məsələn, kimlə görüşdü, hansı Almanlığı ilə görüşdü, hansı o zaman qollarla, hansı o alt dağlarının quzeyində olan insanlarla, kimlə nə cür danışdı, belə çox böyük cüziyyət vardır orada. Ya məsələn, Yunanın özündən qalmış əsərlər ki, var ki, elə Xaxaman içindən də gəlimdir. Onların da çoxu, hətta o kitablar ki, aradan gedibdir, o kitabların adı ayrı kitablarda gəlibdir. Yəni, bir günlə, məsələn, filan kəsir, məsələn, 4 kitabı varmışdı. Onun, məsələn, ikisi aradan gedibdir, obrisi ikisində, obrisi aradan gedən kitabların adı vardı, onlardan klasa vardı, onlardan nəlqol var. Yəni ki, bəzi tərcümələr var, bəzi həmzaman kitablarda onlardan genələ ya tərcümə var, ya nəlqol var və ilə axır. Və yaxud olan bəziləri, məsələn, bir çox adam büyünləri Yunan dilli əsərlərini çox hep aradan getmişdir. Bəli, onları Nəsturilərin Aramı dilinə tərcümə edib və sonra Aramı dildən Ərəb dilinə çevrilib müsəlmanlar saxlayıbdır. Ki, onlar oradan da elə köçüblər yavaş-yavaş Bəğdaddan. Andalusa, İspaniya və oradan da İtaliya köçüb və İtaliyada Rönesans dövrünə təzədən gəlib çatıblar Avropalıların əlinə. Kitabın əsli yoxdur. Bəli, kitabın özündən Nəsturilərin elədiyi tərcümə İslamlar 200 il sonra, 300 il sonra, 400 il sonra olan tərcümələr əldə vardı və bəzilərində çox qədim nüsxələr əldə vardı. Ona görə mən icazəsizlə bunların bəzisini sizdən soruşacağam, xüsusən bu İranda bəzi, məsələn, Zərtuştazada görə soruşacağam, amma ora getməmişdən qabaq elə bu şeydən danışırdıq, əgər yadınızda, xatirinizdə qalsa, bu 12 qərn sükutdan danışırdıq, 12 yüz il sükutdan danışırdıq və o, siz o 8 cil kitabını görə təvzih verirsiniz ki, onlarda nələrdən danışır? Ümumiyyətlə, orada mən indi icazə versiniz, mən bəzi şeylə eləyə biləm, oxuyam sizə. Mən vaxtınız var, vaxtınız olsun varsa. Mən bəzi şeylə o kitabından oxuyayım. Bunu yəni gördüyü şey, elə o 1200 ilin ərzində olan hadisələrdə bir nəfər xəlifə Neyşafur yadına bir dənə heyətdən danışır ki, gəlibdir. Neyşafurda Sasanların nüfuzunu barəsində geniş tədqiqat aparıbdır bu amerikalı heyət. Sonunda bu nəticəni alıbdır. Yazıb, əz irru mitavan qoft ki, nüfuzu sasamiyan dərin nahiyyə bəd əz İslam budəst. Yəni, sasanların nüfuzunu Neyşafurda İslamdan sonra da tapıbdır. Yəni, siz bu məsələnin siz gülünc olduğuna hər kəs bunu görə bilər. Ya məsələn, İranda Qotingin danışqanı, Almanın Qotingin danışqanı, bu Rəcəbi 5-6 yılından qabaq oldu, Pərviz Rəcəbi, özü də Azərbaycanlıdır. Atası da Firgənin faallarından imiş. Bu adam, laf elə bu, hətta nisbətən insaflı bu İslamdan qabaq ki, görün tarixin yazanlardandır. Və bu axır dövrün laf faallarından, laf elə məsələn, bu son 30 ilin İslamlı, İran inqilabından sonra olan laf elə böyük faallardandır. Onun bir dənə bir nəqli qolu vardı. Deyir ki, ma hənuz kuçiklərin qami bəray aşinayı ba məhvilhay xüsusi, ictimai, fərhəngi və siyasi dünyaya bastanı hoduman bərini daşdıyım və ba əfqar-ı umumi niyakanıman biqanıyım. Xilasəsi deyir ki, biz heç nə bilmiyoruz. Yəni, bu özü ki, 20-30 il kitab yazıbdıyım, 1001 tez veribdir. Deyir ki, o haqda bizim heç bir xəbərimiz yoxdur. Belə qəyidə həmin o 1200 ilə ki, oradan biz, onun haqqında biz danışıyoruz. Ya bir, ayrı bir məsələni mən sizə bəlkə
okuyayım. Bu haftada tozu verim. Bu Mehmet Tagi Bahar, Meşhur Bahar'ın dilinden bir söz yazıyor. Yazıyor ki merdum-i İrani galiben merdum-i biyabani ve çuban ve berziger bir işten buradan. Ve eskot hatto edebiyatu ferhengi adabı şehrinişini ne daştın? Yazı az in ru darai terbiyet şehrinişini ki hat selamede anest ne buradan. Diğer mi'binim ki hutut pezir şude in agvam niz yani İranlılar hutut milal sami ist yani hemen hattı ki sahir filan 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 yani ki de üzerine bu heşneleri yok idi. Sonra bu Mehmet Tagi Bahar'ın Kaçınaz kitabındadır. Tamamıyla bu el onların ki bu iddiaları ilerler ki İran'ı gəbirlər İslam ve İran'ı gəbirlər Arya dövründə quya nə var nə vardı. Olan hamısından pulpiler onun 200 yılının hakkında, Davazdaki Erskut'un hakkında. Gerçi hiç onlar ile bizim işlerimiz yok idi. El eyni etraflar Said Nefisi'den var. Eyni etraflar Pur Davud'dan var. Natır Hanlar'dan vardı. Tefezzül'ün adını şahin Tefezzül'den vardı. Tamamıyla o peygamberler orada. Hedefi evvel bu mühakkikler ki vardı. Onlar ki bir çok iddialar edilebilirler. Eyni halde yeri gelende ya mesela Avistan hakkında bu ki Gedim Ter'in nüsha Avistan'dan ki elde vardı. Danmarş'ın kitaphanasında, Kopenhagen'in kitaphanasında saklanıyor. Ve Gerni Çar'da hem iladdan Gedim'dir. Şimdi bu Gerni şahit ben, əsli ben şahit sahibiyim. Yani çok Gedim mütahir bir eserdir. Ve bir adımda sen yani mesela Zertuş adında bir adamın olup olmaması. Ve Eczen bir tane söz meseleyle ki 12 yüzyıldan. De tamam, eğer Zertuş varmış, Zertuşçülü varmış, Avista varmış ve filan varmış. Necə olabilir bir tane şah ki elə hem Sasanilerden hem Haqamənişlerden kətibələr qaldı. Ola bilər ki bir tane şah öz mühümtərin sözlerini bir tane kətibədə yadigar qoyur. Vəli o padişahın adını çəkmir. O peygamberin başında yani ya dini kitabının ya yani ya, Zərtüştün ya veya Ərbistanın necə olur? Bu bir tane böyle sözdür. Ki deyin necə olur bu kətibələr ki vardı o ki heç nə yoxdur, kitablar da yoxdur. Vəli kətibə ki var. Kətibədə benim şah bu peygamberin kitabının adı yoxdur. Tamamıyla bu göstərir ki elə o mütevellilerin, o İran tarixi mütəxəssislərin dilindən göstərir ki o dövrədə heç nə bir şey yoxdur. Tagi Bahar özü böyük şəxsiyyətdir. Mehmet Tagi Bahar, Məşhur Bahar. Gözlük ki İranı bir de biyabangərd, nə bilim, bərzigər, çoban filan bu imişler. Nə xəddləri varmış, nə kitabətləri, nə işlənir. Bunu demir bir dövrəyə demir, 50 ilə demir. Bütün İranlı İslamdan qabaqçılıyorum hamısına aidin edin. Mən də dünənləri Məlikü Şüərayı Bəhərdən bir qətə oxudum. Əlbəttə bir kitabın içində ona istinad eləmişlər. Deyir ki, Səfəvi dövründən calibdir. Mənə çox calib idi bu Azərbaycançılıq məsələsində. Deyir, Səfəvi dövründən Qacar dövrünün sonuna qədər Fars dilinin kökünə daş atdılar türklər. Və Fars dili o qədər pis oldu, o qədər dalıya getdi ki, xüsusən yazıda. Sabiqəsizdir tarixdə və fars dili aradan getmək üzərədir. Bunu da əlbəttə o yazıbdır. Bunu fəqət elə vəsaitə bir parantez içi gətirdim. Amma işarə elədiniz Zərtüştə və Əvistiyə. Zahirən Purpirar iddia edir ki, Zərtüşt yoxdur və Əvistanı hindililər yazıblar və bu son zamanlarda yazıblar. Bu doğrudur sizcə? Yəni mənim düşüncəm düzdür bu barədə? Mən bayaqdan fikir verirsiniz, mən işarə edirəm də Purpirarın öz dilindən yəni müstəqimən öz sözümlə nəlqə olmamışam. Purpirar elə o Əvista şinaslardan, Əvista mütəxəssislərindən nəlqə olur ki, ən qədim Əvista Danmarkın Kopenhagen kitabxanasında qalan Əvistadır ki, çox mütəxir bir əsərdir. Yəni bunu deyil. Və eyzən müşabih sözlər, İran kanı yazan, əhəm səhv eləməsən, Ehsan Yarı Şatırdı. Onun da dilindən elə müşabih sözlər vardı, nəlqə olmur. Və qalanların da dilindən nəlqə olmur. Bildiniz, bu çünki bir sistem yoxdur. Bu İranın bu tarixi bahsdan və İslamdan qabaq tarixin haqqında bir sistem yoxdur. Hətta o deyərlər yalançı hafizəsi, o hafizəsi olmaz. Elə həmin adam ki, büyünləri bir yerdə deyib ki, bu vardı, bəyətdən mən işarə edəyəm, üçlə işarə edəmişəm. Elə həmin bunlar özləri deyir ki, bir şey yoxdur. Özləri deyir ki, Əvista filan tamamilə sual altındadır. Tamamilə bir, heç bunun məsələn İrana mərbut olmağı, bir tarixi, Zərtüştün tarixi bir şəxsiyyət olmağı, yerinin harada olmağı, yurdunun harada olmağı məlumdur. Halbuki biz müqayisə eləsək, həm Yunandan, həm Romdan, elə İranın o naməlum tarixindən, çox-çox qədimilərdən, hətta Etrusklardan, hətta məsələn
Rum'un, Rum şehrinin binasını koyan, Rum'un kadimi mahalleleri, bildiğiniz gibi Rum şehri dört tane mahalleden kalmış. O mahallelerin, ki orada Etrusklar sakinmişler, o Etrusklar, onların mesela şahlarının, onların hanlarının, onların rehberlerinin, onların adına kadar vardı. Etrus dilinde kulli yazı vardı, muhtarif yerlerde katibeler vardı, muhtarif taşların üstünde cızmalar vardı. Ki bunlar hamısı Hakamanişlerden de geldiğindiler bir serisi. Ve ona göre vardı yani bu burada eğer böyle bir şey varmış ya bir tane daha ayrı bir söhbet metreyle Pulpinar. Diyor ki eğer İran tarihinin 6000 ildi, 7000 ildi, Fars dili filan vermelerler. Ben niye diye o adam ki yazdırdı Nesli Farsi ve Şehir Farsi yazdı diye her ikisi yazdırdı. Hezar sal. Nesli Farsi ve Hezar sal Şehir Farsi. Ben niye 2000 Fransız sal ya Şiş Hezar sal Nesli Farsi ve Şehir Farsi demeyeyim. Bir yok yoktu da Hezar sal yani İslam'dan 300 ilden 200 ilden sonra da büyüğüne kimi. 1400 İslam'dan keçeyim. Demeli vakti diyende Hezar sal yani ki İslam yani Gazanın aklına kim nezer daha sok. O kitapların bahsi o da öyle kim yazıptı. Bu demeli İslam'dan 200 yıl sonradan her şey başlıyor. Aslında 200 yıl İslam'ın yani gerni Sevvum Hicri'den Kabah İran'da olan hatta Arap dilinin özünde olan bir tane kitap yok. Hatta Kur'an'ı Pırpira gösterir ki tamamı yazılar ki vardı Kur'an'dan. İstinsah-ı ki Kur'an'dan vardı. Ama ahir gerni Sevvum Hicri'den Kabah hamısı ve surati verek verekti. Ve hamısında standart erfbayı Arabi yoktu. Yani bu Arap alfası, eski alfa kimi bizim tanıdığımız alfa, İslamlar yoktu. Her bir tür yazıptı. Eyni yani eyni sureni her kimine düzleyip yazıptı. Ve bunu görse de böyle bir alfanın tavanı yoktu ki o tavanda kitap çıkan. Ona göre birinci kitapların adını getirdi. Ya bu kitaptan geldiğimi herkesin kitap tanıyor gelsin adını desin. Ya Arapça ya Farsça fark edilmez. Ve esasında kitap yoktu. Kur'an vardı. Yani Kur'an'ı verek verekti. O tarihten geldiğimi Kur'anlar ki vardı. Ve bir milletin ki fergilemez ya Arap ya İran ya o Müslüman milletler. Ve milletin ki öz dini kitabını, öz mükeddes kitabını yazmaya elifbası yok değil. O ne tür tarih yazabilir, ne tür şehir yazabilir, ne tür felsefe yazabilir, ne tür başka eser yazabilir. Elifba yoktu. Ve illet de yoktu. Bir illet de yazmayıptı. Ve esasen birinci dörde Kur'an'ı yazanlar da geyri Müslümanlarmışlar. Tüm Müslümanların çok iyi. Ya bu aşkı geyri Araplarmışlar. Çünkü Arapların çok iyi Kur'an'ı ezberlemeye bazarıymışlar. Öz dilleriymiş ve o geyrim Selmanlar işte çalışırmışlar ki bu çetin yad dil olan, Arap dilinde olan bu dini metnleri, dini Kur'an ayelerini, surelerini yadlarını sağlasınlar. Ona göre onlar bunu yazıyormuşlar ve o da herhalde bir cür yazıyor. Hiç Kur'an standart yokmuş ve İslam'dan 200 yıl, 250 yıl sonra başlayıp yavaş yavaş bir standart yapar. Ali Bey, sizin de fermayişlerinize göre bu purpirar iddia edilir şeyi 12 gern sukut var. Yani İslam'dan kabah İran adlanan torpaqlarda ya bir temeddün yoktu ya varsa çobanlık haddindedir. Yani bir eser, hüneri eser, güzellik, mimarlık, şehirsazlık zat yoktu. Yani bu günleri temeddünden ve ferhengden bir standart tarif vardı. O mefhumda hiç zat yoktu. Yazı yoktu, hatt bilinmir nedir, şiir, eğer olsa da millet arasında belki bir şey var ama yazı şeklinde hiç zat yoktu. İndi yetişir İslam'a, İslam'dan hatta 200 yıl sonra ve buyurduz bir ayrı Fars'ta 2 gerni, 200 il sukut yazıbdı. Orada da İslam'ı səbəb, müsəbbib bilir ki İran'da olan təmədlüm ve fərhənc aradan gelibdi. Ama bu onun ziddinə danışır Purpirar ve deyir 1200 il yoktu. İndi ben istedim görəm ki, bununla belə ki bu kişi indi iddia edir ki İslam'ın bu coğrafiyaya gəlməsiylə əgər Farsların bir hükuməti var imiş ki, insanları dalı saxlırmış, qoymurmuş orada fərhəng olsun, kültür olsun, tarix olsun, mədəniyyət olsun, inkişaf olsun, onun aradan getməsi ilə yavaş-yavaş bu bölgədə yavaş-yavaş yox, bəlkə sürətlə bu bölgədə bir iş başlanıbdı, bir hərəkət başlanıbdı. Mən istərdim görəm ki, bunlar nədən bəs ərəblərlə bir-birə müxalifdirlər? Bu elə ola bilər ki, təsadüfən ona görə deyil. Çünki Ələnsiz baxsız büyünləri, elə büyünün özündə, Fars dilində elmi silahları nə 80%-dir, nə 90%-dir. Demiyorlar ki, elə 100-100-i Ərəb dilindədir. Yəni, bir dənə bizim Fars dilində elmi silahımız yoxdur. Bir deməyəm ki, məsələn, bu 5-6 ildə çıxmış olar, ya son, məsələn, 100 ildə çıxmış olar. Vəli ondan qalan
bütün özet hatta mürekkep halatında. Mesela daha biz təsavvür edelim mesela riyaziyyatta mesela diyor məksumun əli, məxrəcül müştərək, zaviyyatü qaimə, mütəvazül əzla və ilax. Yani siz bunu mesela, hukukta mesela fakat yani bir tane sağda kəlmələrdir, sözlerin köküdür ki ərəbinin. Elə tərkibi halatda da mesela təfhim ittiham, elə bugün özündə alan icamda işlənir. Bu mesela təfhim ittiham, mesela heyyət-i münsifə. Bu kamula yattı. Ya mesela rəy, ya mesela istintaq. Tamam bu dağlar ki, hüquqi mətlərdir, davqahda, məhkəmədə işlənir. Ya fizikdə, şimidə, riyaziyyatda. Hamısı bunlar ərəbçədir. Mən fikirəm ki, bunu özləri bunu görəylər. Ya mesela böyle gündəlik danışığında azından bir yarısı bəzi mətlərdə, ya dalaya sök 60-70% ərəbçədir. Bunu görəylər və o teori ki vardı ya bu məsələyə indi popülerdən biraz ayrılıyor. Bu məsələyə indi biz parantez açdıq əyəmə bu popülerdən ayrılmamaq şərtiylə. Bildiyiniz kimi Almanda ki İranda olan millətçilik Almandan çox təsir aldı. Almanda yeganə siz Alman Avropanın büyünləri din nəqşələrinə siz baxsınız. Yeganə yer ki nə katoliklər, nə protestanlar orada əksəriyyətdə deyil nisbətən yarı-yarıdır Almandır. Yani kalan Avrupa ya protestan imiş ya katolik imiş. İkisinden biriymiş. Ancak Almanlar peremperem olmuşdular. Yarısı 30 ildə o Vestfali müqaviləsində, barış müqaviləsində qutaran 30 illik müharibələr vardı. Ki orada el əsas Alman torpağında bir tərəfdən protestanlar, bir tərəfdən katoliklər. Fars dilində bir istihbar, ciğeri sətfari, Züleyxanın 100 yerə bölünmüş ciğeri kimi. 100 yere bölünmüşler, hamısı birbirinden muharebe yapardılar. Onlar dini bakımından ayrıydılar. Dil bakımından biriydiler. Halbuki İran'da biz dil bakımından bizimki tersiydi. Dil bakımından biz ayrıydık. Din bakımından hamımız Müslümandık. Yani İran Qacar dövresinde öyle büyüğün özünde de hamı Müslümandı İran'da. Yani əqaliyyatlar kiçik bir, az çok az rəqəmdir. Bir əqaliyyatlar vardı, dünyanın her yerinde vardı. Yani İran bir parça Müslümandı. Yani dil bakımından büyüğünün özünde İran'ın Maarif Naziri, Təhsil Naziri deyir ki, 170 qeyri farslı. Yani günleri 100. Yani İran'da heç bir dil əksəriyyətdə deyir və bu cür deyir ki, bir dənə hakim dili ola, məsələn 90% o dildə danışa bir 30-40 dənə de 10% 30-40 dənə yox. Elə o 5-6 dənə böyük dil ki var deyir, onlar 70%-lər İran'da. 170-lər, yani 30% günleri farslıdır. İndi belə bir məmləkətdə, bunlar Almandan götürülür, Almanda onların üçün din baxımından Bəqiyyə Avrupa biridir, Alman gətirdi özünü birləşdirmək üçün, vahid Alman dövlətini, Almanın o müxtəlif əyalətlərini birləşdirmək üçün, vahid Alman dövlətini yaratmaq üçün gəldi, əsası qoydu dilin üstünə, İranda gətirdilər hamı nüsqəyinə qoydu əsası dilin üstünə. Halbuki bizim elə varımız, bizim ehtiyacımız yoxdur. Elə Məşrutənin dövründə İranın milləti tərif olunurdu, bir millət ki, bir dənə vahid bir ölkədir, ancaq dilləri müxtəlifdir. Heç kəsində bundan müxalifət yoxdur. Məşrutə qanun əsasında da heç kəs bir rəsmi din, hətta rəsmi məsəl tərif olunur. Bəli, dili üstün vurmuyorlar. Nə, yəni, nə rəsmi, nə qeyri-rəsmi dillərini bölmüyorlar. Hansı dinləri bölüyorlar. Çünki bu da bir əqlani bir şeydir. Çünki böyük əksəriyyət, yəni hamı müsəlmandır. Böyük əksəriyyətdə 80-90 arasında da şiyədir. Eləyə bilirlər bu iş görsünlər. Ancaq eləyə bilmədilər ki, dil barəsində əl vurmaq istəmirlər. Çünki əqlli bir iş deyil. Bəli, sonra çün əql əsaslı deyil idi və bu xaricdən İrana təzyiq olunmuş bir də ziyalının, bir də əqldən uzaq və ya tamamilə kamil bir hesab apara bilməyən insanların projesiydi. Ona görə gətirdilər İranda bu məsələni yani, qoydular dilin əsasında. Yəni o cür ki mən görürəm, söz budur ki, Palanilər dövrəsində, yəni Pəhləvilər dövrəsindən ideolojik olubdu hər şey. Və bu ideolojik əsasında hər şeyi dəyişdiriblər. Sizin söhbətləriniz ərəblərlə niyə müxalifət edirlər və ora gəldi. Sonra da farsi dilinə görə soruşacağım ki, zahirən bu adam deyir, fars dili çox zəif bir dildir. Amma icazə buyurun, bir videomuz vardı. O videomuzu bərabər görək. Bir fikirlərim 30 dəqiqə hududunda olacaqdır. Sonra xidmətinizdə olacağım suallarımız davam tapacaqdır. Buyurun. Buyurun.
اصولا وجود این کتیبه ها و اینکه این تصاویر متعلق به چه کسی است یا چه مطلبی در این کتیبه ها نگاشته شده یا مسئله بیستون به عنوان یه سند تاریخی هرگز در طول تاریخ ایران سابقه نداره مگر در همین 100 ساله و 100 چند ساله اخیر. این کتیبه ها تاریخ تولد جدید دارن، یعنی حتی در همین فرهنگ آشفته ای که هر کسی هر چیزی دلش خواسته گفته و این همه شاعر و مفسر و غیره اومدن و رفتن، هیچ کس گفتگویی از این کتیبه مطالبی که توش هست، اسامی آدمهایی رو که اونجا حجاری شدن و غیره و غیره، چیزی نگفته و شناسایی نشده. پس وقتی شما میگید تاریخ ایران، باید ببینید که این تاریخ ایران از چه تاریخی در این و از چه زمانی در این سنگ‌نگاره‌ها بهش اشاره میشه و منظورشون از این کار چی بوده و میخواستن چه بهره برداری بکنن و اصلا چجوری این قضایا جلوه پیدا کرده و تبدیل شده به شناسنامه ملی ما. هر چیزی که در مورد تاریخ ایران باستان و ایران به طور کلی شما میدونی و یا خوندی یا شنیدی یا دیگران خواندن و شنیدن و غیره، از توی این کتیبه بیرون اومده. یعنی منبع و مدرک دیگری جز این کتیبه و یک کتیبه نظیر در قبر داریوش و چند کلمه پراکنده‌ای در تخت جمشید در هیچ کجای دیگه به هیچ نحو دیگه راجع به این سلسله، راجع به اون سلطان، راجع به اون امپراتوری هیچ گفتگویی نشده. مبنای این سخنانم بسیار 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 جدیده. حالا ما میخواییم بریم ببینیم که این ادعا که میگیم این قدمت نداره و یک شگرد تاریخ سازی با مقاصد معینی است در قرن اخیر، چه اسنادی برای این حرف خودمون داریم؟ این در واقع شمایل دروغ در سراسر جهانه. یعنی در تمام دنیا تا اونجا که از مانده های باستانی صحبت میشه هیچ مدرکی مفتضح‌تر، بی‌سر و ته‌تر و غیر واقعی‌تر از این کتیبه بیستون وجود نداره. شما برای اهرام مصر میتونید یه قصه هایی بسازید که نمیتونه کسی این قصه ها رو بگه ساخت جدیده، اما در مورد کتیبه بیستون هرگز شما نمیتونید به نحوی از آنها از هیچ طریق فنی، فرهنگی و غیره عمر این کتیبه رو بیش از 100 سال پیش ببری. یعنی 100 سال پیش اونجا اصلا نه داریوشی رو در کوه‌ها هست، نه کتیبه‌ای دربارش هست. امروز تو منطقه‌ای که بیستون نامگذاری شده و کسی هم نمی‌دونه که این نام از کجا آمده و در محل هنوز هم کلمه بیستون برای مردم عادی ناشناخته است، شما با یک چنین تصویری روبرو میشید. 10 نفر اسیرن، یعنی 9 نفر ایستاده و گردن به طناب بسته شده و یه نفر هم روی زمین خوابیده که دستاشو به حالت التماس بلند کرده. بر فراز تمام این صحنه یه اهورمزدای که امروز اسم گذاری شده دیده میشه و در سمت چپ یه شخصی که میگن داریوش اوله و دو تا نگهبان و بادیگاردی که همراهشه و کماندار و غیرهش نیزه‌دارش هستن. این تابلو در تمام اطرافش و بالاش و سمت چپش و سمت راستش مملو از کتیبه هایی است که به زبان گویا فارسی باستان یا بابلی یا ایلامی کنده شده. از قول این کتیبه ها و ترجمه این کتیبه ها تاریخ ایران تشریح شده و گفته شده که اینجا در آغاز تاریخی امپراتوری به نام هخامنشیان قدرتمند که بر 127 ایالت در سراسر جهان حاکمیت داشتن. حالا بعضی یه جوریه که حتی وقتی آدم میخواد همین حرف رو تکرار بکنه خود به خود خندش میگیره، برای اینکه ما میدونیم که چقدر در این جور نقشه‌کشی های توطئه‌آمیز تاریخی فرهنگی چه دروغ های شاخداری خوابیده. میگن این نماینده اون امپراتوریه و دشمنان و کسانی که علیهش اقدام کردن رو اسیر کرده
و اون اهورامزدا هم نگهبانشه و داستان طولانی که شرح میده که او چجوری حریف دشمناش شده و غیره و غیره و میگن این مربوط است به 2500 سال پیش و اینجا آغاز تاریخ و تاریخ و تمدن مردم هست که اینک در این سرزمین ایران نام در اینجا و اونجا شمار جنوب شرق و غرب زندگی میکنن. ما برای اینکه نشون بدیم که این تصویری که امروز به ما میخورونن و به جلو مقابل چشم ما قرار دادن چه پیشینه ای داره و چه اتفاقی افتاده و چی و کی و چه کار کردن تا این تصویر کامل امروز بدین صورت به عنوان سند تاریخی تحویل ما شده، دعوت میکنیم که به یکی از عکس‌های قدیمی که تقریبا در 1813 در 1913 یعنی تقریبا یا دقیقا 100 سال پیش برداشته شده توجه کن. ما به شما با نمایش شگردهای عکاسی مختلف و نشون دادن ترانسپارنت های گوناگون نشان خواهیم داد و خواهیم گفت و اثبات خواهیم کرد که این تصویر تصویر واقعی است و نخستین وضعیتی است که در این کتیبه بیستون نه امروز بر اون سنگ وجود داشته. 7 نفر آدمن که گردنشون در تنابه، نه از اون داریوش خبری است، نه از محافظینش، نه از اون به اصطلاح اسیری که زیر پای داریوش خوابیده، نه اون به اصطلاح اهورامزدای بالدار و نه یک سطر یا یک کلمه یا یک حرف نوشته بر این کتیبه بیستون. در نمایش‌های فنی که پس از این عکس به شما نشون میدیم اثبات میشه به طور دقیق و به طور کامل که این کتیبه مختصری و این سنگ نگاره مختصری بدون کتیبه در بیستون امروز در 100 سال پیش به این شمایل بوده و فقط این چند نفر بر سنگ کنده شده بودن. کسانی اومدن در این چند تا تصویر سنگی و در این نقش برجسته‌ها با قصدهایی که بعداً بهش اشاره کامل خواهیم کرد تصرفاتی کردن. ما قدم اول این تصرفات رو به شما نشون میدیم. این تصویری است که ما از بیستون امروز پس از اون تصویر اولیه متعلق به سال 1913 پیدا کردیم و در گالری آرتور سارکلر وجود داره. تا عکس قبل هم در گالری آرتور سارکلر وجود داشت و از اونجا استخراج شده. چنان که میبینید کوشش شده که بر اون صحنه قبلی یه اضافاتی رو بتراشن که در صدر این اضافات خود داریوشه و دوتا محافظشه و نیز ابتدا یا اواسط کار کندن اون پرنده سنگی که اهورامزدا خوانده شده. اینجا میبینید که این اهورامزدا هنوز کارهای کلیش نشده و نیمه کار است. در این حال هم شما در اونجا نمیبینید که کتیبه‌ای بوده باشه، یعنی اون متون شلوغی رو که در عکس اول بود که نمای امروزی بیستونه اینجا نمیبینید. اینجا فقط چند تا آدم هم ایستادن که قبلا هم تا 7 نفرشون بودن، 2-3 نفر بهشون اضافه شدن از اسیرا، بعد خود داریوش اضافه شده و آغاز نقش برجسته در به صورت نقش برجسته در آوردن چیزی است که ما اهورامزدا امروز به ما معرفی میکنن که خدای زردشتی یا ساحر. این مرحله بعد دستکاری ها و تصرفاتی است که در اون کتیبه مختصری که ابتدا و در عکس برداشته شده در سال 1913 دیدید. اون چیزی که اینجا برجسته است و قابل اشاره و گفتگوه اینه که اون چیزی رو که ما امروز اهورامزدا میخوانیم اینجا به شکل کاملتری تصویر شده نسبت به عکس قبلی. اما عجیب اینه که این شمایل برجسته خیلی شبیه هوروس مصری است و چیزی نداره، یعنی شباهتی با اون اهورامزدایی که امروز بر سنگه نداره. شما همجور که میبینید بالهای این پرنده سنگی که در این عکس هست بالهاش
انحنا داره مثل بالهای حورس و اون چیزی که روی سر اون انسان میانی این بالها وجود داره یک گوی مصریه. این خیلی عجیبه چون امروز چنین نشانه ای از به اصطلاح حورس مصری نیست و به طور کلی این اهورامزدا بازسازی شده است و همون چیزی است که شما در عکس اول میتونیم ببینیم. شما ببینید این یه حلقه مرکزی داره، بالهاش مستقیمه، اونجا بالها انحنا داره و اون چیزی که روی سر اینه اصلا گوی گرد چیز روی کلاه نیست و یه شمش بین النهرینیه. این که حجار این کتیبه و نقش برجسته ساز این کتیبه به طور دقیق نمیدونسته چه چیزی رو باید ترسیم کنه نشون میده که آقایونی که برای ما تاریخ نوشتن خیلی هم از ابتدا مقدمات کارشون رو دقیق انتخاب نکردن. این تصویر که یکی از کمیابترین تصاویر در مورد بیستونه، یه مرد عربی رو نشون میده یا لااقل با لباس عربی نشون میده که یه صندوقچه یا دو تا صندوقچه پر از لوازم و ابزار از جمله کلاه آفتابگیر جلو پاشه. خیلی بعیده که یک بازدید کننده بیاد روی این لبه وایسه و این صندوقچه ها رو هم همراه خودش رو کشه بالا که ازش عکس بگیره. این یکی یا سرپرست حجاران کتیبه های بیستونه و اونها ابزار کارشه. اینی که این شخص مفهوم تصویر اهورامزدا رو با حورس عوض کرده به خاطر فرهنگ عربی و بین النهرینی خودشه. وقتی که براش توضیح دادن که اینجا چه چیزی باید بکنه، اون چیزی رو که در ذهن خودش داشته به جای اهورامزدا گذاشته که بعدها عوضش میکنن در روی سنگ. اون گوی روی سر اون مرد مرکزی که چیزو بر میدارن و به جاش یک شمش میذارن. برای فهم روشنتر مطلبی که به نظر کمی پیچیده میاد، ما این دوتا لوگو یا این دوتا نمایه رو زیر هم قرار دادیم. اون که بالاست حورس مصری و به معنای دیگر حورس بین المللیست یا همون شمش بین المللیست، بین النهرینیست ببخشید، و اون چیزی که در پایین اهورامزدایی است که اینه کاربردش در آثار سنگی به اصطلاح هخامنشی دیده میشه. اون چیزی که در این تصویر از بیستون ملاحظه میکنید چنان که مقایسش حالا میسره، بیشتر حورس تا اهورامزدا. این خودش نشون میده که آقایانی که این کتیبه ها رو میکندن و این نقوش رو کامل میکردن، برنامه ریزیاشون خیلی هم دقیق نبوده. ما نشانه های کافی در این باب که این کتیبه و این تصاویر بخشیش، یعنی بخشی از تصاویر و تمام کتیبه ها و نوشته کار جدیدی است، به اندازه کافی در اثباتش ادله دیداری فراوان داریم. به عنوان نمونه این سنگ سمت چپ، یعنی پشت سر داریوش، که یه صخره کاملا نتراشیده و کاملا مزرس و سطح غیر صافه که قابل کتیبه کندن نیست را در این عکس میبینید. دورش یه کادر قرمز انداختم که به طور وضوح معلوم شه که از کدوم تخت سنگ صحبت میکنه. این تخت سنگ هم به عنوان یک برگه جعل خودش داستان خودشو داره. شما به عکس بعدی توجه کنید. حالا همون تخت سنگ را دارن روش کار میکنن، مقدار زیادی از برجستگی ها و گودی هاش کم کردن و یه تراش اولیه بهش دادن و سطحش نسبت به عکس قبلی تا حدود زیادی صافتره. برای اینکه معلوم شه که من به چه اشاره میکنم، منظورم از این که سطح را صاف کردن، توجه کنید که در لبه بالایی این سنگ به خاطر تسطیح سنگ یک نوار برجسته اضافی و دارای سایه پیدا شده. این نشون میده که یک پوسته، دو پوسته، سه پوسته اولیه از روی سنگ تراشیده شده که به طوری که اون قسمت بالا به صورت یک قوز سنگی برجسته در اومده که در عکس قبل نبود.
این عکس از یه مرحله جلو، یعنی بعد از عکس دوم به شما میگه که این سنگ سمت چپ رو کاملا صاف کردن و حالا آماده است برای اینکه روش کتیبه بکنن. این مراحل کار به این شکل در 2500 سال پیش انجام نشده. این مراحل کار جلوی چشم ما و در حالی که دوربین عکاسی وجود داره، یعنی حداکثر 100-120 سال پیش که این حتما مالا کمتر از 100 سال پیشه، این مسئله جلوی چشم ما، جلوی چشم آدمایی رو که منطقه زندگی میکردن صورت پذیرفته. این کتابی است به نام فارسی باستان، کار کنت، که اهل فن کاملا میشناسنش و این کتاب معتبرترین از نظر خودشون شرح و بستی است که درباره یک کتیبه بیستون وجود داره. من حالا یه چند خطی از این کتیبه رو چنان که این آقایون ترجمه کردن و اینجا در این کتاب گذاشتن رو برای شما میخونم. منم داریوش، شاه بزرگ، شاه شاهان، شاه در پارس، شاه سرزمین ها، پسر ویشتاس، نوه ارشام هخامنشی هستم. داریوش شاه گوید پدر من ویشتاس و پدر ویشتاس ارشام و پدر ارشام آریارمنه، پدر آریارمنه چشپش، پدر چشپش هخامنش بود. داریوش شاه گوید از این روی ما را هخامنشی خواندند که از دیرباز اصیل بودیم. دیرباز دودمان ما شاهان بودند. خیلی خوب، بفرمایید. از زبان این داریوشی که جدیداً بر در بیستون کنده شده و در تصاویر نخستین اصلا وجود خارجی روی صحنه نداشته، برای شما یه تاریخ، مبدأ تاریخ رو مثلا معرفی کردن. حالا ما پارس داریم، یک شاه بزرگ داریم به نام داریوش که این هخامنشی، ظاهراً پدرش اسمش ویشتاس، به پدرش ویشتاس ارشامه و به همین طور تا هشت پشت و اینها همه هخامنشی هن و شاهان بزرگی هن و در منطقه شناخته شدن و در جهان شناخته شدن. چنان که میگه ما داریوش گوید هشت نفر از دودمان قبلا شاه بودن، از دودمان ما قبلا شاه بودن، من نهمین آنها هستم. ما نه نفر پشت اندر پشت شاه بودیم. کی اینا رو میگه؟ اون داریوش سنگی که اصلا در صحنه وجود خارجی نداشته. خب این تاریخ به در کی میخوره؟ اصلا چجوری میشه راجع به این موضوع صحبت کرد؟ یعنی ما مسخره ایم؟ خب حالا از این شما از من میپرسی که داستان خوانده شدن این خطا چیه؟ این عکسی که شما در ابتدای این مباحث دیدید 100 سال پیش کنده شده. بعد میگن رابلینسون 200 سال پیش رفته این کتیبه ها رو خونده، مثلا چند تا حرفشو آویزون شده و از تناب اینجوری شده، نمونه برداشته و نشسته خونده. 100 سال پیش هیچی روی سعی نیست، 200 سال پیش این چجوری رفته چی رو خونده؟ و از همه بدتر، درست همون سالهایی که میگن رابلینسون، یعنی همه اینا تو قرن 18 همه، رابلینسون مشغول بوده که نمونه برداری کنه از کتیبه ها تا بعد بره بشینه خونه بخونه. ما تمام این کتیبه رو در کتاب کاسویچ میبینیم که کاملش رو، چون کتاب کاسویچ خیلی در اختیار نیست، کامل کتیبه های بیستون را در کتاب چنین گفتاریوش آقای فضل‌الله نیکاییان ما میتونیم ببینیم. اگر کاسویچ، اگر رابلینسون هنوز، چون کاسویچ و رابلینسون هر دو با چند سال فاصله در یه دوران زمانی، اگر رابلینسون قرار تازه بره این کپیایی که از این خط میخی فارسی باستان برداشته شروع کنه با مرارت خواندن، اگر این کار رو قرار او بره بعداً بکنه، پس چطوری کاسویچ تمام این کتیبه ها رو داره؟ از کجا به دستش افتاده که اینجا چاپ شده؟ بد نیست که برای تفریح یه بخش دیگه ای از حرفای این داریوش خانی رو که تازه حجار روی سنگ های بیستون در 60-70 سال، 80 سال، 90 سال پیش شمایلش رو ساخته، بد نیست ببینیم که این آقا ادعای تاریخیش چی بوده. من داریوش شاه، شاه بزرگ، شاه شاهان، شاه سرزمین های دارنده همه گونه مردم، شاه در این زمین بزرگ دور و دراز، پسر ویشتاس و هخامنشی پارسی،
پسر یک فارسی آریایی آریایی نژاد. پس ملاحظه فرمودید مسئله آریایی ها هم از دهن همین نقش برجسته سنگی که تازه کنده شده داره به تاریخ ما وارد میشه. یعنی هر چیزی که آقایون برای ساختن یه تاریخ قلدابی کم داشتن گذاشتن تو دهن این آقای داریوش تازه کنده شده. اضافه میکنه که داریوش ها گوید به خواست اهورامزدا اینها هستن، کشورهایی که من به جز پارس گرفتم. خب یه اهورامزدا پیدا شده، حالا اهورامزدایی که باز از دهان داریوشی که تازه شمایلش سنگیش پیدا شده، ظاهرا 2500 سال پیش از اهورامزدا صحبت هم کرده. آیا اینا همه به یک فاجعه، اما فاجعه کاملا مسخره تبدیل نمیشه؟ بعد میگه این اهورامزدای تازه کش شده به وسیله داریوش تازه کنده شده، میگه داریوشا گوید اهورامزدا چون این زمین را آشفته دید، آنگاه آن را به من ارزانی داشت، مرا شاه کرد، من شاه هستم، به خواست اهورامزدا من آن را در جای خود قرار دادم، آنچه من به آنها گفتم آن را انجام دادن آنچنان که مرا کام بود. اکنون اگر فکر کنی که چند بود آن کشورهایی که داریوشا داشت، پیکره ها را ببین که تخت را میبرند، آنگاه خواهی دانست، آنگاه به تو معلوم خواهد شد که نیزه مرد پارسی دور رفته است، آنگاه به تو معلوم خواهد شد که مرد پارسی دورتر از پارس جنگ کرده است. این حرفا، این مالیخولی ها از دهن یه سنگی بیرون میاد که 80 سال پیش کنده شده، یا 90 سال پیش یا 70 سال پیش، تاریخ دقیقش قابل تعیین نیست. خب ما با این تاریخ باید چه بکنیم؟ چجوری اینا جرأت کردن با فرستادن یک تیم حجاری به یک منطقه ای که از قدیم چند تا تصویر اسارت داره اونو تبدیل کردن به تاریخ یک ملت و بدتر از اون به تاریخ منطقه ما؟ حالا بزرگترین خیانتی که این وسط شده اینی که حالا دیگه خیلی مشکل ما بتونیم پیدا بکنیم که این هفت نفری که در تصویر اولی با گردنهای به تناب بسته شده کی هن؟ هویتشون چیه؟ چه کسی گردن اونا رو به تناب بسته؟ و موضوع واقعی تاریخ چیه؟ اون دیگه یک مطالعات جدید و اسناد جدید و به اصطلاح تحقیقات و تفسیرهای جدید میخواد. آقایان اومدن از سنگی که روی دیوار یک کوه هست و مربوط است به سالیانی دور و دراز، به جای شناسایی اون سنگ و اون افرادی رو که اسیرند و سرشون در کمان گرفتاره، گفتن به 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 این به درد توسعه برای نوشتن تاریخ برای این ملت. خیلی عجیبه که هیچ کس روشنفکری ایران هرگز نرفته که ببینه که اینجا چه اتفاقی افتاده و چه چیزی، حتی نگشته دنبال این تصاویری که همه جا توی گالری ها هست و به راحتی میتونه نشون بده که اون چیزی که به خورد ما دادن همش دروغ و دروغ و دروغه. تا اونجایی که میشه به عنوان نمونه های برجسته قابل قبول مورد اشاره صحبت شکرد، ما سه سری کتیبه کتیبه با فارسی باستان، به خط فارسی باستان در سه نقطه داریم که مهمترینش کتیبه بیستون بود که باش آشنا شدیم، یعنی فهمیدیم که اصلا چنین کتیبه ای رو تازه کندن. دوم کتیبه مقبره داریوش در نقش رستمه و سوم کتیبه های پراکنده ای که در تخت جمشید است. ما میخوایم یه اشاره هم به کتیبه مقبره داریوش و اشاره هم به کتیبه های تخت جمشید داشته باشیم، برای اینکه ببینید که با چه وقاحت و بیشرمی بی نهایتی اینها با ما شوخی تاریخی کردن، شوخی فرهنگی کردن و یه ملتی رو از مسیر معمول خودش به بیراهه فرستادن. حالا میخواییم درباره کتیبه مقبره داریوش گفتگو کنیم. آنچه که مسلمه این کتیبه باید در نظر زمانی بعد از کتیبه بیستون باشه، برای اینکه اونجا یه فرماندهی از پیروزی های خودش صحبت میکنه، اینجا یه فرماندهی از درون قبر از خودش صحبت میکنه. پس فاصله بین اون فرمانده زنده ای که در حال نمایش پیروزی های خودشه با این
این را میبره در مرتبه دوم قرار میده. در محوطه نقش رستم نزدیک تخت جمشید چند تا قبر در سینه یک کوه صخره‌ای است که یکیش به علت اینکه کتیبه داره و از زبان داریوش این کتیبه حرفای زده شده، میگن اینجا مقبره داریوشه. و چون این کتیبه نمیتونه وجود داشته باشه و جزء جعلیات و حکاکی‌های جدیده، پس ما اصلا این مطلب که اینجا قبر داریوش را هم باید بذاریم کنار. و اصولا پی بردن به این که این مقابر نقش رستم مال چه گروه از سیاستمداران یا فرمانداران یا امپراتوران در اون دوران بوده، حالا که ما میدونیم اصولا هخامنشیانی در کار نبوده، این یه تحقیقات جدید تاریخی و نشان شناسی و خیلی چیزهای دیگه پس از حذف جعلیات جدید لازم داره تا ما اصولا بفهمیم اونایی که مشغول ساختن تخت جمشید بودن یا این که مقبره ها رو تراشیدن هم اینجا هم در صخره‌های بالای تخت جمشید، اینها کی بودن، مال چه دورانی بودن، چه فرهنگ و تمدنی رو حاملش بودن و غیره و غیره و غیره. این تصویری که میبینید شمای نه از نزدیک بلکه یه چشماندازی از همون مقبره است که مقبره داریوش میگن. ما الان میخوایم که اون از کتیبه‌ای که برای این مقبره کنده شده یه چند سطر رو برای شما بخونم تا به طور کلی معلوم شه که این مطالبی که در این مقبره هست در کدوم فضا، از کدوم فضا صحبت میکنه. داریوش شاه گوید به خواست اهورامزدا اینها هستن کشورهایی که من بجز پارس گرفتم، بر آنها فرمان راندم، به من باج دادن، آنچه از سوی من به آنها گفته شد آن را انجام دادن، قانون من آنها را نگه داشت، ماد، ایلام، پارت، هرات، بلخ، سغد، خارزم، زرنگ، رخجه، ستگوش، گندار، هند، سکاهای هوم، ورزک، سکاهای تیزخود، بابل، آشور، اربابایه، مصر، ارمنیه، کپادوکیه، سارد، ایونی، سکاهای آنسوی دریا، اسکودر، ایونیای های پتاسوس، پتاسوس برسر، لیبیایی ها، کوشیان، اهالی مکه، مکاریان. خب ملاحظه می‌فرمایید که با این خط یه ادعایی شده درباره این که داریوش از کجا تا کجا را تصرف کرده و در اختیار خودش در آورده که خیلی هم دور نیست تا لیبی رفته. رد بکنید. خب الان که ما میدونیم که این کتیبه جدید کنده شده و این زمیمه کتیبه‌های بیستون میشه و وقتی بیستون مجعوله و نوکنده است، اینها دیگه تکلیفش معلومه، پس تمام این اسامی هم که اینجا به عنوان ملت‌های زیر نفوذ داریوش آورده شده به باد فنا میره، از سوی تاریخ خارج میشه و دیگه سندیت نداره و نمیشه ازش به عنوان سند تاریخی استفاده کرد. در ادامه مطالبی که از کتیبه نقش رستم گور داریوش میشه توجه بینندگان عزیز رو بهش جلب کرد، از قبیل این حرفای بی سر و ته است که میگه آنچه راست است آن کام من است، مرد دروغزن را دوست نیستم، تندخو نیستم، آن چیزهایی را که خشم مرا گسترش میدن توسط اندیشه خیش به شدت تحت مراقبت نگه میدارم، سخت بر امیال خود مسلط هستم. این توصیف شخصی از خودشه که در کتیبه بیستون میگه من دشمنانم رو کور کردم، چشم و دماغ بریدم، بر سر نیزه نشاندم و فلان کردم و فلان کردم. حالا این دکتر خود شما خودتون با هم مقایسه بکنید ببینید این آدم از درون گور چه چاخانهایی رو به مردم به خورد تاریخ داده. و در این حال همه اینا جای خنده داره چون اصل موضوع باطله و چنین آدمی و چنین سلسله‌ای و چنین خطی و چنین نوشته‌ای همه اینا از ابداعات جدید تاریخ نویسان یهود برای مردم منطقه ماست. و برای اینکه شما وسعت این پریشان بافی ها رو درباره خودش که داریوش در کتیبه مقبره خودش گفته، میگه آزموده هستم هم با دست ها هم با پاهای خودم، به عنوان سوار سوار خوبی هستم، به عنوان کمان آور کمانوری خوب هستم،
چه پیاده چه سوار به عنوان نیزه‌ور نیزه‌ور خوبی هستم. دیگه چه چیز خوبی نیست این یا هست؟ هنوز ما نمیدونیم که اصلا این خط و اینا رو در کدوم کنیسه و در این 70-80 سال اخیر و با شگرد و چه شگردی ساختن، الفبه براش گذاشتن و بعد لغت ساختن ازش و ترجمهش کردن. اون وقت معلوم نیست که سازندگان این کتیبه ها این همه حرفای ورم کرده بی خاصیت چجوری و با چه مقیاسی تو دهان این مرده ظاهرا در اون صخره خوابیده گذاشتن. پس بنابراین این مقبره ای که شما شمای از دورشو میبینید یه مقبره ایست که نمیدونیم صاحبش کیه، چون این کتیبه ها واقعیت تاریخی ندارن. این خط فارسی باستان جدید ساخته شده و این لغات و غیره. من نمیتونم ادعا کنم که صدها هزار برگ مطلب راجع به هخامنشیان و این زمائم اطرافش به زبانهای مختلف از طرف محققان و تاریخ نویسان و ایران شناسان و غیره نوشته شده. تمام این برگ ها از منبع اولیه بیستون برداشته شده و اینک همش به درد این میخوره که بذارید زیر اجاق بسوزانید، به آب روان بسپارید یا توش زردچوبه بپیچید. حتی یک سطر مطلب قابل اعتنا و قابل خوندن و قابل ملاحظه دیگه در این کتاب ها وجود نداره. برای اینکه در اصل ما اثبات کردیم که کتیبه بیستون یک حک جدیده. دیگه هر زمیمه ای رو شما مطلب طرح بکنی در مقابل این حقیقت رنگ میبازه. در این دیتیل از همون مقبره شما محدوده معینی رو ملاحظه میکنید. ما سعی میکنیم این دیتیل ها که درست همون جاییست که بعدها کتیبه روش پیدا شده، قبل از کتیبه کندن شمای از نزدیکش رو به شما نشون بدیم. شما میبینید که این سنگ ها به کلی آسیب دیدن، ترکیدن، حفره های ناشی از گذشت زمان درشون ایجاد شده و غیره و غیره. خب وقتی به تصویر بعد نگاه میکنیم میبینید درست همون جایی که با این علائم قرمز ما نشون دادیم که سنگ معیوبه، درست در تصویر بعد شما میبینید که کتیبه هست. آخه اینا چجوری این اندازه فکر نکردن که یه وقتی ممکنه یه کسی این دوتا عکس بذاره کنار هم و با هم مقایسه بکنه؟ یعنی واقعا من دیگه آرام میاد که حتی یک جمله راجع به این مقبره و مطالبش بگم، چون به قدری ابلهانه این مسائل به خورد تاریخ ما داده شده که امروز خردمندان فقط با خشم به این مسائل نگاه میکنن، هرچند متعصبین هنوز او رو گرد این کتیبه ها هم ممکنه به چشمان خودشون بمالن. ما اسیر دروغ بودیم تا کنون، اسیر دروغ بودیم، اسیر دروغ بودیم. میخواستم نوکنده بودن کتیبه های تخت جمشید را هم با ادله محکم بیان کنم و بینندگان ببینن که هیچ چیزی از این نمایشنامه روحوزی و سیاهبازی هخامنشیان در هیچ نقطه‌ای و به هیچ شکلی واقعیت نداره. ابدا نمیشه چیزی به نام هخامنشیان را در تاریخ بشری پیدا کرد و برای این کار به کتیبه های تخت جمشید رجوع کنم و ابطالش اونها رو با ادله لازم اعلام کنم. اما دیدم این کار قبلا شده و هنگامی که ما بیستون و مقبره رو به این شکل بیان کردیم دیگه پرداختن به اون جزئیات تخت جمشید چندان ضروری نیست. به هر حال امیدوارم که این مطالب قبل از اینکه تعصب ها رو رگ های گردن ها رو روش تاثیر بذاره، عقل ها رو به حرکت دراره.